Axşamınız xeyir olsun. Aktual gündəmi izləyirsiniz. İran və Amerika Birləşmiş Ştatları arasındakı mövcud gərginlik yüksəlməkdədir. Donald Trump ilə NATO samiti çərçivəsində açıqlama vermişdi ki, mənim üçün atəşkəs bitdi. İran tərəfi yalan danışır, onlar yalan vədlər verirlər və belə aydın olur ki, danışıqlar heç bir nəticə vermir. Və elə Amerika Birləşmiş Ştatları da danışıqların heç bir nəticə verməməsi səbəbindənmi İranın strateji, coğrafi nöqtələrinə zərbələr endirdi? Səbəb buydumu? Nədir Amerika Birləşmiş Ştatları və İran arasında gərginliyin bu qədər artmasına səbəb olan nüanslar? Axı tərəflər bəlli bir razılaşma əldə etmişdilər. Razılaşmanın öhdəlikləri ilə bağlı müəyyən qərarlar alınmışdı tərəflər arasında. Bu öhdəlikləri hansı tərəf pozdu? Kim öz öhdəliklərinə sadiq qalmadı ki, indi vəziyyət bu qədər gərginləşib? Əlbəttə ki, bu suallarımıza cavabı ekspertlərimiz verəcəklər. Bugün studiyamızın qonağı politoloq Əli Musa İbrahimov, siyasi şərhçi Məhəmməd Əsədullazadə və hərbi ekspert Ramil Məmmədlidir. Xoş gördük hər birinizi və bizimlə Zoom bağlantısında Türkiyədən bizə qoşulub beynəlxalq münasibətlər üzrə ekspert İsmail Cingözdür. Nə baş verir dəyərli ekspertlərimiz İranla Amerika Birləşmiş Ştatları arasında? Doğrusu NATO samiti çərçivəsində də Mark Rutte bir açıqlama verdi, NATO'nun baş katibi ki, artıq NATO'da İranla Amerika Birləşmiş Ştatları arasındakı mövcud gərginlikdə əməliyyatlara qoşula bilər. Açıqcası NATO'nun da belə bir baş katibinin açıqlama verməsi riskli vəziyyətlərin daha da artmasından xəbər verir. Sanki ABŞ və İran arasında mövcud olan bu gərginlik dünya müharibəsinə, dünya savaşına da çevrilə bilər təəssüratını yaradır ən azından bizdə. Ümid edirik ki, belə bir şey əlbəttə ki, baş verməz. İstənilən halda Birləşmiş Ştatlar İranın strateji nöqtələrini zərbələr altına alır. Elə İran da bu zərbələrə cavabsız qalmır. Amerika Birləşmiş Ştatlarının yaxın şərqdə mövcud olan hərbi bazalarına zərbələr endirir. İndi bunlar nə qədər effektiv zərbələrdir, nə qədər effektiv deyil, bu məsələləri də danışacağıq. Elə hərbi ekspertimiz Ramil Məmmədli də buradadır. Bu məsələlərə sözsüz ki, aydınlıq gətirəcək. İran mənbələrində də hətta bəzi məlumatlar da yayıldı ki, Amerika Birləşmiş Ştatları İranla Çin və Rusiya arasında mövcud olan dəmir yol xəttini də zərbə altına alıb. Hətta görüntülər var. Mən xahiş edərdim ki, redaktorumuzdan həmin görüntünü də təqdim eləsin. Dəmir yol xəttinin vurulması. Niyə məhz bu dəmir yolu xətti hədəfə alınıb? Bu dəmir yolu xətti Çinlə İranı necə birləşdirir? Hansı layihənin bir hissəsidir və Amerika Birləşmiş Ştatları bu dəmir yolu xəttini vurmaqla İrana hansı mesajı verir, Çinə, Moskvaya hansı mesajı verir? Bu məsələləri də istəyirəm müzakirə edək. Amma mən bir Əli Musa müəllimdən istəyərdim ki, məsələni siyasi nöqteyi nəzərdən qiymətləndirsin. Trumpın hərbi zərbələri Əli Musa müəllim nəyə hesablanıb? Əlbəttə ki, bu gözlənilən deyildi. Yəni, sizin dediyiniz kimi NATO'nun sammitinin Türkiyədə başa çatmaması, yaxud da ki, getdiyi bir vaxtda eyni zamanda digər bir hadisə də hələ başa çatmamışdır. Əgər yadınızdadırsa, Trump bəyan etmişdi ki, mən onlara bir həftə vaxt verdim, yaxud da ki, ayın 9-na vaxt verdim ki, onlar keçmiş ali dini rəhbəri dəfn edə bilsinlər. Bildiyimiz kimi İranda dəfn etmə mərasimi gedirdi və buna Amerika Birləşmiş Ştatları prezidenti icazə vermişdi. Yəni, danışıqlar zamanı əldə olunmuş razılaşmalara görə bu dəfn mərasimi zamanı İrana hücum etməyəcək, yaxud ki, hərbi əməliyyatlar başlamayacaq.
Və birdən-birə nə hadisə baş verdi ki, Amerika Birləşmiş Ştatları İrana zərbələr endirmək məcburiyyətində qaldı. Və təbii ki, bütün bu hadisələr hamısı Hörmüz boğazının ətrafında cəryan etdi, son hadisələri. Və təkcə bu son hadisələr deyil, ümumiyyətlə, buna qədər olan atəşlər də, yaxud da ki, atəşkəsin pozulması da məhz Hörmüz boğazı ətrafında baş verən hadisələr nəticəsində oldu. Yəni, İran, Amerika Birləşmiş Ştatlarının Hörmüz boğazından bu gəmini keçirmək istəməsi istiqamətində etdiyi hərəkətləri qəbul edə bilmir və buna görə də oradan keçən gəmilərə atəş açır və bu atəş açma da öz növbəsində Amerika Birləşmiş Ştatlarının məhz cavab atəşi açması ilə nəticələnir. Məlum olduğu kimi Hörmüz boğazındakı keçid 3 hissədən ibarətdir. Orada Omana aid olan hissə var, İrana aid olan hissə var və ortalıqdan keçən və beynəlxalq sulara aid olan hissə var. Və təbii ki, Amerika Birləşmiş Ştatları və digər dünya dövlətlərinin də cəhdləri budur ki, İran özünə aid olan hissəyə cavabdehlik edə bilər və oradan keçən gəmilərə istədiyi münasibət bəsləyə bilər. Amma Omanın yaxınlığından, Oman sularından keçən və yaxud da ki, mərkəzdən keçən gəmilərə, yaxud da ki, yüklərə, yaxud da ki, enerji daşıyan tankerlərə atəş açmamalıdır. Amma İran tamamilə fərqli düşünür. İran düşünür ki, yox, ümumiyyətlə, Körfəzdən keçən bütün gəmilər onun nəzarəti altında olmalıdır və bütün gəmilər ondan razılaşmalıdır. Və son hadisədə məhz bundan qaynaqlandı. Yəni, Omana aid olan hissədən gəmilər keçməyə başlayanda və Amerika Birləşmiş Ştatlarının zəmanəti altında. Yəni, Amerika Birləşmiş Ştatları bəyan etdi ki, Oman tərəfindən gəmilər keçə bilərlər və buna da arxayın olan bəzi yük daşıyıcılar oradan gəmilər keçməyə cəhd etdilər. Və bunun nəticəsində də İran da sakit qalmadı və onlara atəş açdı. Və təbii ki, Amerika Birləşmiş Ştatları məhz özünün dediyinin əleyhinə getdiyinə görə, yəni onlara icazə vermişdi və oranı təhlükəsiz hesab etmişdi və bildirmişdi ki, buradan keçə bilərsiniz. Amma İran oradan keçməyə icazə vermədi və İran təkcə özünə aid olan hissəyə deyil, yaxud da ki, beynəlxalq sulara deyil, hətta Omana aid olan hissəyə də nəzarət etmək mexanizmini öz üzərinə götürmək istəyir. Və bu da təbii ki, Amerika Birləşmiş Ştatlarının və Trumpın heç də xoşuna gələ bilməzdi və məhz buna görə də atəşkəs pozuldu və belə bir kritik vaxtında, belə bir ciddi vaxtında, belə bir atəşkəsin olmayacağını gözlənən bir vaxtda atəşkəs baş verdi. Və atəşkəsin belə bir vəziyyətdə baş verməsi onu deməyə əsas verir ki, həqiqətən də atəşkəs davam edə bilər və yaxud da ki, edəcək. Amma Trumpın tamamilə atəşkəsin pozulması və müharibə rejiminə keçiləcəyi haqqında bəyanatlar da mən düşünürəm ki, biraz qabaqcadan verilmiş, yəni vaxtından qabaq verilmiş bəyanatlardır və mən hesab edirəm ki, Trump özü də bu vəziyyətdə hansı adımlar atacağı haqqında hələ ki qərar qəbul etməyib. Atəşkəs pozulacaqmı, İran yenidən atəşə tutulacaqmı, yoxsa yenə də danışıq tərəfləri, vasitəçilər tərəfləri yenidən danışıqlar masasına oturmaq üçün cəhdlər edəcəklər və buna nail olacaqlar. Və mən bir məsələni qeyd etməliyəm ki, Amerika Birləşmiş Ştatları həqiqətən bəlkə də istərdi atəşkəs olunsun və danışıqlar prosesi davam etsin. Ona görə ki, Amerika Birləşmiş Ştatlarının özündə ictimai-siyasi vəziyyət imkan vermir ki, Trump müharibəni davam etdirsin. İndi şərait müharibəni davam etdirmək üçün heç də əlverişli deyil Amerika Birləşmiş Ştatları üçün. Digər tərəfdən region ölkələri, Körfəz ölkələri də bu şəraitdə Amerika Birləşmiş Ştatlarının atəşkəsə riayət etməsinin tərəfdarıdırlar ki, təbii ki, atəşkəs pozulduqca Amerika Birləşmiş Ştatlarından və İsraildən daha çox onlar əziyyət çəkir. Sanki İran bir ay bundan qabaq başladığı işi atəşkəs pozulan kimi axıra çatdırmaya davam etdirməyə başlayır. Yəni, yenə də artıq bugün
mən düşünmürəm ki, həmin körfəz ölkələrində, Küveytdəmi, Yordaniyanı, Səudiyyə Ərəbistanında, yaxud da ki, Birləşmiş Ərəb Əmirliklərində Amerika Birləşmiş Ştatlarının hər hansı bir obyekti qalıb ki, İran oranı bombalamasın. Və İran oranı bombalayıb qutarandan sonra, yaxud da ki, orada Amerika Birləşmiş Ştatlarının əsgərləri olmayandan sonra İran təbii ki, sənaye obyektlərinə, ya ictimai obyektlərə, ya da ki, əhaliyə keçəcək. Və bu, Yaxın Şərq ölkələrində ciddi narahat edir və məhz ona görə də müharibənin qarşısının alınması, atəşkəsə riayət olunması tərəfdarıdırlar bu ölkələr. Amma bir məsələ var, Əli Musa müəllim. Oman marşrutu, Omanın ərazi sularından ki, keçən o tankerlər, gəmilər ki var, İran həmin gəmiləri atəşə açmaqla, atəşə tutmaqla sanki inisiatifi Trampın əlinə vermiş oldu. Yəni, Tramp üçün bir hüquqi zəmin yarandı İranla zərbələr indirmək üçün və körfəz ölkələri də Oman marşrutunu dəstəkləyirdilər. Belə bir vaxtda bütün bu proseslər İranın təcrid prosesini də əslində dərinləşdirə bilər. Dərinləşdirə bilərmi Məhəmməd bəy? Təbii ki, bilirsiniz ki, atəşkəsin pozulması İran tərəfindən məhz həyata keçirildi. Çünki memorandum iki prezident tərəfindən imzalanmışdı. Birinci biz nəzər salaq, niyə Sepah Hörmüzdən keçən, ya Oman istiqamətindən olsun, ya neytral, ya da İran sularından niyə vurdu? Birincisi, bilirsiniz ki, bu memoranduma qarşı konkret olaraq İran ali dini rəhbəri Müstəzab Xamney qarşı idi, baxmayaraq ki, razılıq verib. Sepahda daxilində sərt xətt tərəfdarları, mühafizəkarlar buna qarşı çox ciddi narazı idi. Sepahın demək olar ki, nəzarətində olan bəsis qüvvələri var ki, onlar narazı idi. Məhz birbaşa Amerika Birləşmiş Ştatları ilə mütədillər, islahatçı, prezident və onun komandası bu memorandumu imzaladı. Fikir verək, bu İranı müharibə başlayandan tamamilə söz sahibi Sepahda idi. Sepahın komandanı Əhməd Vahidi idarə edirdi. Məhz Amerika Birləşmiş Ştatları çalışırdı ki, bu idarə etməni prezident Pezeşkiyan ötürsün və onunla da müqavilə imzalandı. Təbii ki, sərtxərt tərəfdarları, mühafizəkarlar istəmirdilər ki, hakimiyyət tamamilə onların əlindən çıxsın, islahatçıların prezident söz sahibi olsun. Və bu memorandumun pozulmasında, atəşkəsin pozulmasında bir növ İranın daxili siyasi sistemində vahid fikrin olmamasına irəli gəldi. Baxın, mərhum Xamneynin cənazə namazında prezident Məsud Pezeşkiyan qatılır, həmçinin Xarici İşlər Naziri Araqçı qatılır namaza, amma onu linç edirlər, xain deyirlər. Onlar kimdir? Təbii ki, Sebaha nəzarətində olan bəsis qüvvələridir. Hətta İranın əsas Sebahın nəzarətində olan kütləvi informasiya vasitələri Keyhan qəzeti xüsusilə onun rəhbəri Şəhri Əhməddəra Pezeşkiyanı xain adlandırır. Yəni, göründüyü kimi Sebah əlində olan bütün resurslarla prezident və onun administrasiyasının üzərinə gedirdi. Yəni, İranda mühafizəkar və sərxərt tərəfdarları bu memorandumun pozulmasında maraqlı idilər. Ona görə də Oman sahilinə keçən ticarət gəmilərinə bunlar zərbələr indirdilər. Mən düşünürəm ki, artıq bu Amerika Birləşmiş Ştatları İranla düşünürəm ki, bundan sonra çətin danışıqlar masasında otursun, nəyisə müzakirə etsinlər. Bu həqiqətən də çox çətin olacaq. Çünki İrana etimad olmadı. Gərək Amerika Birləşmiş Ştatları Sebahın yenidən komandanlarını sıradan çıxartmalıdır, sərxərt tərəfdarlarını sıradan çıxartmalıdır. Lojistikanı vurdu, dəmir yolunu, Bəndər Abbas demək olar ki, Hörmüz boğazı istiqamətində bütün limanlara ABŞ çox sərt hərbi zərbələr indir. Məqsəd nədir? Sebahı və mühafizəkarları fakt qarşısında qoymaq, onları artıq prezident və onun administrasiyanın imzaladığı memorandumdan razılaşdırmaq və reallığa gətirməkdir. Yəni, proses, İran bu prosesi başlatdı və demək olar ki, diplomatik müstəvidə
dalana dönəni bütün danışıqlar. Nə danışacaqlar? Oturdular, müzakirə olundu. Amerika Birləşmiş Ştatları da İranın üzünü qorumaq üçün bir çox məsələlərdə güzəştə getmişdi. Neftin satmaq üçün müəyyən sanksiyaları aradan qaldırmışdı. Və valyutalar yenidən o sanksiyalar geri qayıtdı. Yerindən həmin lisenziyanı Amerika ləğv etdi, sanksiyaları tətbiq etdi. Yəni İran mühafizəkarlar siz nə istəyirsiniz? Yəni bu böhran vəziyyətində ballistik raketlərə arxayın olub İran dövlətini və xalqını siz böhrana sürükləyəcəksiniz və əhalinin də vəziyyəti getdikcə çətinləşir. Sosial-iqtisadi vəziyyət, zavodlar, sexlər, lojistika, dəmir yollar sıradan çıxandan sonra istilik elektrik stansiyalar 90 milyon İran əhalisi. Onsuz da vəziyyətləri ağır idi. Sabahları istisna etmirəm. Pejak yenidən Urmiya istiqamətinə hücumlar təşkil edə bilər. Bəlucistan istiqamətində bəlucular hücumlar təşkil edə bilər. Əhvazda hələ mən ərəbləri demirəm. Yəni artıq NATO-nun baş katibi Ruttenin də İrana qarşı sərt tədbirlər ələ alacağını da vurğulaması artıq İranın izolyasiya olunduğunu deməkdir. Hətta cənab Erdoğan da bundan sonra düşünürəm ki, İranı dəstəkləməyəcək. Çünki İranda rejimin ayaqda qalmasında, Kürd terrorçu qrupların İrana sirayət etməməsində cənab Erdoğanın mühüm rolu bu prosesdə. Və cənab Erdoğan da qeyd etdi ki, İran nüvə silahına malik olmamalıdır. O da narazıdır Türkiyədə. Ümumiyyətlə, NATO ölkələrinin birgə bəyannaməsi oldu və həmin bəyannamədə tərəflər ortaq olaraq bir qərar qəbul etdilər ki, İran nüvə silahına malik olmamalıdır. Ramin, mən bir sıra məsələləri qeyd elədi Məhəmməd müəllim, eləcə də Əli Musa müəllim. Sizdən də soruşmaq istəyərdim bu məqamı ki, ümumiyyətlə, İranın bundan sonra savaşı davam etdirmək üçün hərbi potensialı varmı? Vəziyyət olduqca gərgindir. Çünki hücum edən tərəf və müdafiə edən tərəf, müdafiə olunan tərəf, hər ikisi öz üzərinə konkret olaraq bir missiyanı götürüblər. Biri həmin regionda, Amerika Birləşmiş Ştatları həmin regionda öz maraqlarını, mövqeyini, hərbi maraqlarını gücləndirmək və iqtisadi imkanlarını artırmaq. Digəri isə kənar qüvvələri, yəni Amerika Birləşmiş Ştatlarının hərbi müdaxiləsinin qarşısına alaraq regionun ən güclü hərbi qüdrətinə çevrilməkdir. Və bununla paralel olaraq da öz iqtisadi məhdudiyyətlərini aradan qaldırmaqdır. Biz danışıqlar, müharibədən sonraki danışıqlar prosesində də İranın şərtləri arasında bu müddəalara rast gəldik. O ki, qaldı konkret olaraq İranın müharibə etmək, bundan sonra müharibə etmək, döyüşmək potensialının olub-olmamasına əlbəttə ki, mən bir mənalı olaraq deyirəm və hətta istənilən formada və formatda bu məsələni mübahisə predmeti də eləyə bilərəm ki, İran özü və onun müttəfiq və tərəfdaşları ilə birlikdə müharibəyə hazırdır. Həm hərbi texniki baxımdan hazırdır, həm də canlı qüvvə baxımından hazırdır. Çünki burada artıq həm müharibənin son günlərində, həm də bugün bəzi başlıqlar gördüm media resurslarında, sizdə də gedir. Quru əməliyyatlar başlaya bilərmi? Bəli. Xarq adasını ələ keçirə bilərəm, dedi Donald Trump. Bu quru əməliyyatlar formasındadır. Quru əməliyyatlar ümumiyyətlə başlaya bilər. Mən hesab edirəm ki, əgər bir ölkə 40 il və böyük bir ölkə və güclü tərəfdaşları ilə birlikdə 40 il ərzində hərbi imkanlarını artırıbsa və müharibəyə hazırlaşıbsa, əlbəttə ki, bunu məğlub etmək qısa müddətdə mümkün deyil. Və İranın hərbi texniki potensialına, müdafiə sənayesi sektorunun vəziyyətinə və ordunun şəxsi heyətinin sayı və imkanlarına qismən də olsa bələd olan adam kimi deyirəm ki, əgər Amerika Birləşmiş Ştatları və İsrail yenidən müharibəni başlamaq iddiasına düşərsə,
bu daha uzun sürə bilər və daha gərgin vəziyyət yarada bilər. O ki, qaldı ötən gün, yəni Hörmüz boğazında baş verən hazırki vəziyyətə qarşılıqlı raket və dron zərbələrinə, deyək, belə desək daha doğru olar, qarşılıqlı hava zərbələrinə bu masada, danışıqlar prosesində üstünlük əldə etmək üçün tərəflərin bir-birini nümayiş etdirməsidir. Digər tərəfdən də bu məsələnin qlobal mənada hansısa nəticəyə hesablanmayıb. Yəni, burada bugün mənim hansısa gəmimə imkan verməmsən keçməyə, mən onunla bağlı səni cəzalandırıram, sən mənə daş atmışsan, mən sənə daş atmışam, təxminən bu predmetdir. O ki, qaldı bu NATO sammiti, NATO üzv olan ölkələrin dövlət başçılarından Türkiyədə, Ankarada keçirilən görüşü ərəfəsində, görüşü zamanı baş verməsinə, burada xüsusi bir mesaj və ismarış axtarmağa ehtiyac yoxdur. Yəni, bunu mən şəxsən hərbi kontekstdə yanaşsaq, bunu lokal bir baş verən hadisə kimi, lokal hadisə kimi, kiçik bir hadisə kimi qələmə vermək lazımdır. Baxmayaraq ki, zərbə endirilən, İranda raket zərbəsinə məruz qalan obyektlər strateji və əhəmiyyətli obyektlərdir. Amma bu, İranın məğlub olmasına məcbur ediləcək qədər deyil. Bu, məsələnin növbəti bir tərəfi. Ümumilikdə isə, bilirsiniz, artıq İran öz düşmənlərinin, rəqiblərinin imkanlarına və potensialına hazırki mərhələdə bələddir. Nəinki İran, həm də İranın tərəfdaşı olan, müttəfiqi olan ölkələr. Söhbət Rusiya və Çindən gedir. Hərbi tərəfdaşı, hərbi texniki tərəfdaşı, hərbi və hərbinin digər sahələrində olan tərəfdaşı. Və həm müharibədən əvvəlki dövrdə ümumiyyətlə bu ölkələrlə İran arasında hərbi və hərbi texniki sahədə tərəfdaşlığın bünövrəsi 1988-89-cu ildə qoyulub. Birinci 1991-ci ildə SSR-nin son dövrləri idi. Həmin dövrdə Sovet-Rus texnologiyası ilə hazırlanan bir sıra silah və texnikaların həm elmi nəzəri bazası, həm istehsal xətləri bir hissəsi İrana köçürülüb. Ondan sonraki dövrdə isə Çinin belə bir transferi həyata keçirilib. Çin məhsullarının, hərbi təyinatlı məhsullarının transferi həyata keçirilib. Növbəti mərhələ isə 2000-ci ilin əvvəllərindən başlayaraq yenə İran. Məsələn, 91-ci ildə deyək ki, tankların, zirehli texnikaların, T-72 və digərlərinin transferi həyata keçirilib və kiçik mənzilli reaktiv yayılım atəş sistemlərinin, raketlərinin və sistemlərinin yaradılması, radioelektron mübarizə sistemləri, radiolokasiya sistemlərinin transferi həyata keçirilib. 2000-ci ildən başlayaraq isə T-90 və digər təyinatlı orta mənzilli raket sistemlərinin və hipersonik həm də ballistik raketlərin elmi nəzəri bazasının transferi İrana həyata keçirilib və həmin transfer yalnız elmi nəzəri məlumatlar yalnız İrana verilməyib, həm də bu dəstəklənib, bu proses dəstəklənib və istehsal xətti dəstəklənib. Bu gün də həmin proses davam etdirilir və hesab edirəm ki, bəli, doğrudur. Bugün İranın əlində deyək ki, F-16 modelləşmiş variantı və yaxud da F-35 və digər bu kimin üstünlükləri olan döyüş təyyarələri və digər radioelektron mübarizə sistemləri yoxdur. Amma hər bir halda müqavimət göstərmək, müdafiə olunmaq, lazım gəldikdə isə məhv edici zərbələr endirməyi bacara bilən və ona qadir ola bilən müəyyən texnologiyaları var. Biz bu məsələni danışaq, davam etdirək Ramil müəllim. Amma qısa bir reklam fasiləmiz var. Reklam fasiləmizdən sonra müzakirəmiz davam edəcək.
Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Hər gözəl gün Jacobs Coffee ilə başlayır. Həyatın dadından həzz al. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Alergiya sizi narahat edir? Otrivin 2 dəqiqəyə burnu açır, 12 saata qədər təsir edir. Otrivinlə rahat nəfəs alın. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Qiymətlər əridi. Abşeronda 425 manatdan dondu. 2-12 iyul tarixlərində Abşeron Ticarət Mərkəzində kondisionerlərə böyük endirim kampanyası başlayır. Byte Home, Tokla, Evrolux, Newcont, Sahara Electronics, Sokani və Anta mağazalarında yay üçün sərfəli kondisioner təklifləri sizi gözləyir. Üstəlik, bəzi mağazalarda çatdırılma və quraşdırılma pulsuzdur. Daxili kredit və taksid imkanları da mövcuddur. Sərfəli alış-verişin doğru ünvanı. Ənənə nəsildən nəslə ötürülən bir hədiyyədir. Və hər yeni nəsil ona yeni nəfəs verir. Azərbaycan ruhundan ilhamlanan bir mix. Bayğırdalan. Ənənə remixləndi. Brilliant parlaqlığı ilə öz Prime Eranı yaşa. Yeni Garnier Fructis seriyası, bitki keratini və suya davamlı texnologiyası ilə saçlara 100 saata qədər güzgü parlaqlığı verir və 5 qat daha çox amarlıq. Bu parıltıdan daha çoxdur. Bu sənin brilliant parıltılı Prime Eran'dır. Garnier Fructis. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Biz davam edirik. İsmail müəllimdən soruşmaq istəyirəm bir sıra məqamları. İsmail müəllim, Trump bildirdi ki, verilişin əvvəlində də qeyd etdi bu məqamı. Mənim üçün atəşkəs bitdi, danışıqlar bitdi və elə verilən bu mesajların fonunda da biz İrana zərbələri
müşahidə etdik. Hazırda da elə İrana endirilən zərbələrin də görüntülərini bizim redaktorlar təqdim edirlər. Başqa bir tərəfdən də NATO samiti çərçivəsində NATO'nun baş katibi Mark Rutte də açıqlama verdi ki, NATO əməliyyatlara qoşula bilər. Bu nöqtədə Türkiyə də bir NATO ölkəsidir. Mənə maraqlıdır ki, Türkiyənin belə bir vəziyyət yaşanarsa mövqeyi necə olar? O, Türkiyə NATO öhdəliklərindənmi yola çıxaraq bir qərar alacaq, yoxsa regional balans siyasətinə üstünlük verəcək? Şimdi öncelikle şunu belirtelim ki NATO ülkelerinin dahil olmaları kendi inisiyatiflerine bağlıdır. Türkiye mümkün olduğunca bu savaşa fiilen dahil olmak yerine itidal çağrılarıyla, arabuluculuk pozisyonuyla ve her iki tarafın da masaya oturması yönündeki girişimleriyle öne çıkacaktır. Yani evet, NATO ülkesi 5. maddeye göre bir NATO ülkesine saldırı gerçekleştiği zaman hep topyekün dahil olacakları bir hüküm altına bağlanmış olsa da burada ülkelere bir inisiyatif tanıyan bir husus da olduğunu unutmamak lazım. Yani 32 NATO ülkesinin tamamının bu işe topyekün hangi şartlarda katılacağı konusu da ülkelerin inisiyatiflerine bağlıdır. Kimisi siyaseten katılır, kimisi fiilen asker göndererek, işte cephane göndererek vesaire. Ama Türkiye burada İran ile komşu olması, kadim bir gönül bağının olması, 1923'e kadar fiilen bir Türk devleti olması ve nüfusunun %50 civarında bir Türk nüfusun hasıl olması, Türkiye'yi doğrudan buraya savaşa girmekten imtina etmeye zorlayacaktır. Çok zor kalmadıkça, Türkiye'ye fiilen bir saldırı gerçekleşmediği müddetçe Türkiye sanırım buraya dahil olmayacaktır. Ama siyaseten destek verebilir. Çünkü burada İran bir taktiksel hata yaptı anlaşıldığı kadarıyla. Ve uluslararası basından da takip ettiğimize göre ve Amerika'nın da iddialarına göre ilk saldırıyı İran başlatmış görünüyor. Ve bu saldırılara karşı da İran Amerika tarafından ateşe tutuldu. Yani 80 civarında bölgeye, çeşitli üslerine Amerika'nın taarruzlarıyla bir saldırıya maruz kaldı. Ama burada İran taktiksel bir hata yapmış görünmekte. Hocalarımız da bunu bahsetti az önce. Fiilen İran bu müzakere sürecinde böyle bir saldırı gerçekleştirmiş görünüyor. Bunun da altında yatan sebep muhtemelen devrim muhafızlarının Ali Hamene'nin cenaze törenlerinde intikam sloganlarının atmasına bağlı olarak da bir geri planda böyle bir algı olduğu da düşündürüyor insanı. Yani sonuç itibariyle Türkiye mümkün mertebe savaşa dahil olmamanın yollarını arayacaktır. Burada NATO daxilində bunun yolu varmı? Məsələn, NATO'da bir qərar verildi. Biz hərbi əməliyyatlara qoşulmalıyıq deyildi. Türkiyənin siyasətən bu prosesə töhfə vermək üçün NATO daxilində hansısa bir nizamlayıcı imkanlar varmı? Evet, az önce bahsettiğim gibi NATO dahilinde 5. madde kapsamında fiilen savaşa katılmak yerine farklı yöntemleri de var bunun. Yani ülkelere biraz inisiyatif veren bir durum var. Yani fiilen askeri olaraktan katılabilirsiniz, üst verebilirsiniz, lojistik destek verebilirsiniz veya siyasi destek verebilirsiniz. Yani burada ülkelere bir inisiyatif var. Hatırlanacağı üzere Ukrayna konusunda da Amerika Birleşik Devletleri öncülüğünde NATO ülkeleri Ukrayna'ya yardımlar verilmesi konusunda çağrılar yapılmıştı. Ancak Türkiye her iki tarafta da diyaloğunu sürdürerek kendi tarafsız, kendine münhasır bir politika uygulamıştı. Yani burada ülkelerin inisiyatif hakları var tabii ki. Ama şu var, bu savaşın ya da bu yeni başlayan ve sizin de belirttiğiniz gibi Donald Trump'ın benim için müzakere süreci bitmiştir diyor ama Amerika'nın iç siyaseti buna pek cevaz vermiyor. Bunu da unutmamamız gerekiyor. Çünkü yeniden savaşın başlamasıyla birlikte petrol fiyatlarının yükselmesi, Amerika iç petrol fiyatlarını da yükseltti. Amerikan deflasını yükseltiyor.
bununla beraber Avrupa ülkelerine de bunun yansımaları olumsuz olaraktan dönüyor. Çünkü Avrupa ülkeleri de Körfez'den petrol ve doğalgaz tedarik eden ülkeler sıfatıyla bu savaş uzarsa uzun zamandır zaten bir petrol ve doğalgaz enerji krizi yaşanmakta, enflasyon ve küresel ekonomiye olumsuz etkileri yaşanmakta. Burada Avrupa ülkeleri de mümkün mertebe bu savaşın uzamaması, yeniden müzakere masasına dönülmesi için girişimlerde bulunulacaktır. Yani buraya savaşı uzatmak NATO ülkelerinde de olumsuz etkileyecek. Sadece Türkiye açısından değil, Amerika açısından da olumsuz etkileri olacak. Amerika'nın da enflasyonunu, iç politikasındaki varlıklarına zararları olacak. Bununla birlikte Amerika'da önümüzdeki süreçte bir ara seçim var. Bu da Donald Trump'ı küresel ve enerji sıkıntılarla birlikte Amerika'da petrol yükselmesi açısından da zorunlu kılmak. İndi bu işləyəcəkmi İsmail müəllim? Bax, maraqlı məqam budur. Çünki Misirdə, Qətərdə elə proseslər başlayandan bu yana Türkiyənin özü də vasitəçilik edir. Hətta 11 iyul tarixində deyirdilər ki, Əli Musa müəllim, danışıqlar olacaq, amma danışıqlar ləğv edildi. Bəli, bu günlər danışılan... Buyurun. Buyurun İsmail müəllim. Hemen bitireyim. Yani burada bir zorunluluk hasıl olacaktır diye öngörüyorum. Yani Amerikan iş piyasasındaki petrol fiyatlarının ve seçimlerin, petrol fiyatlarının yükselmesi, enflasyonun yükselmesi ve seçimlerin yaklaşması Amerika'yı bir zorunluluğa sevk ediyor. Dönüşü de Avrupa'ya olumsuz yansıyacak. Bu da Avrupa ülkelerinin Amerika'ya geri planda bir an önce masaya oturun diye çağrıları dönüştürecektir. İran'ın da zaten uzun süreli savaşı yürütmek için sıkıntılar var. İran, Amerika'nın ana kıtasını bulamayacağına göre Körfez ülkelerinin mevcut Amerikan üslerine saldırılar pozisyonuyla bu savaş devam edecek. Amerika'da bir an önce bu işin bitmesi için girişimleri yine zahiren başkanlar ateşkes bitmiştir diyebilir ama geri planda diplomasi bunu zorunlu kılacaktır diye söyleyebiliriz. Niyəsə, amma mənə Əli Musa müəllim elə gəlmir ki, proses bitəcək. Çünki bundan əvvəl NATO ölkələrindən bir dəstək istəyirdi. Hətta kağız pələngi adlandırırdı Trump NATO-nu. Amma Ankara sammitindən sonra elə bil nəsə dəyişdi. Mark Rutte də bildirdi ki, NATO əməliyyatlara qoşula bilər. Mənə elə gəlir ki, proses davam edəcək. Və bu hərbi əməliyyatlar, çox üzr istəyirəm, Ramin müəllimin dediyi kimi, Ramin müəllim bildirdi ki, hansısa bir nəticəyə hesablanmayıb. Amma mənə elə gəlir ki, hansısa nəticəyə hesablanıb. Amma mən hesab edirəm ki, NATO-nun sammitində səsləndirilən bu fikirlər, yəni NATO-nun Amerika ilə müharibəsinə daxil olması məsələsini mən ciddiyə ala bilmirəm. Ona görə ki, bütün bu vaxta qədər Amerika Birləşmiş Ştatlarının apardığı, NATO ilə birlikdə apardığı müharibələrin heç birində NATO-nun dövlətləri hamısı birlikdə iştirak etməmişdir. Və NATO hansı formada kömək edəcək, yaxud da ki, əlində hansı əsası götürüb İrana qarşı müharibədə Amerika Birləşmiş Ştatları ilə birlikdə olacaq. Bu mümkün olan şey deyil. Axı, məsələn, Qərbin ən böyük problemi Hörmüz boğazında yaşanan gərginlikdir. Qərb enerji problemi ilə üz-üzədir. NATO o vaxtı bütünlüklə İrana, bu digər ölkəyə qarşı müharibə aparar ki, NATO üzvü olan ölkəyə hücum olunsun, birbaşa hücum olunsun və onun işğal olunsun və s. Hələ bu zaman üzərinə ki, ölkə müdafiə eləməlidir. Hansı formada müdafiə edəcək, baxır onun üzərinə və mən düşünürəm ki, NATO-nun bu qərarı, yəni Amerika Birləşmiş Ştatlarına İran müharibəsinə yardım etmək qərarı sadəcə Trumpı müəyyən qədər razı salmaq istiqamətində atılan addım idi və deyilən fikirlərdir. Gəlin diqqət yetirək. NATO ilə Amerika Birləşmiş Ştatları arasında problem nə zaman yaranmışdı və nəyin üstündə ciddi bir çox böyük uçurum yaranmışdı Amerika Birləşmiş Ştatları, NATO ölkələri və Avropa ölkələri arasında. Bu, Rusiya-Ukrayna müharibəsi ilə bağlı idi. Əgər yadımızdadırsa, Rusiya-Ukrayna müharibəsində
NATO ölkələri və Avropa ölkələri, aparıcı Avropa ölkələri Amerika Birləşmiş Ştatlarından tələb edirlər ki, Rusiyanın deyil, Ukraynanın mövqeyini tutsunlar və Ukraynanı silah-sursatla təmin etməkdə Avropa İttifaqı ölkələri ilə birlikdə olsun. Amma Trump onların bu çağırışlarına lazım olan səviyyədə cavab vermirdi və zaman-zaman Ukraynadan uzaqlaşırdı və hətta indi də Ukraynanın istədiyi, Ukraynaya lazım olan silahların verilməsində tərəddüd edir, ya ümumiyyətlə vermir. Amma son dövrlərdə Amerika Birləşmiş Ştatlarının Ukrayna ilə yaxınlaşması prosesini biz izləyirik. Yəni Trump bu formada Ukraynanın Rusiyadakı hücumlarını dəstəkləyir, tərifləyir və Zelenskini sanki yeni hücumları davam etdirilməsinə, yeni Rusiyanın şəhərlərinə dron zərbələri endirilməsinə sanki həvəsləndirir. Sanki yox, elə Marco Rubio da bunu NATO samitində də bildirdi ki, bizim icazəmizlə, istəyimizlə Ukrayna Rusiyanın dərinliklərindəki o neft emalı zavodlarına zərbələr endirir. Və bu deməli Amerika Birləşmiş Ştatları əvvəlki addımdan, əvvəlki siyasi xəttindən, əvvəlki hərbi xəttindən bir qədər geri çəkilib. Yəni əvvəl Rusiyanı dəstəkləmək istiqamətində bəyanatlar verilirsə, müharibəni Rusiyanın istədiyi formada bitirmək haqqında fikirlər bildirilirsə, indi Amerika Birləşmiş Ştatları Ukrayna tərəfinə bir qədər əyilib və dönüb. Yəni bu o deməkdir ki, bunun qarşısında NATO ölkələri və Avropa ölkələri də Amerika Birləşmiş Ştatlarının mənafeyinə xidmət edən cavab verməlidirlər. Və bu da nədir? Bu da təbii ki, Amerika Birləşmiş Ştatlarının İranla müharibəsidir. Yəni Amerika Birləşmiş Ştatları Ukrayna ilə yaxınlaşır, Ukraynanın müharibədə dəstəkləyir və bunun qarşılığında NATO ölkələri də əvəzini məhz Amerika Birləşmiş Ştatlarının yaxın şərqdə apardığı bu qarşıdurmalı müharibədə əvəzini çıxmaq istəyirlər. Və NATO'nun İran müharibəsinə qoşulması istiqamətində dediyi sözlər və səsləndirilən fikirlər və bu sammitdə səsləndirilən fikirlər və qəbul olunan qərarlar mən hesab edirəm ki, bilavasitə bununla bağlıdır. Yəni artıq NATO ölkələrdə... Yəni bu sadəcə o zaman siyasi dəstəkdir, NATO ölkələri ilə Amerika Birləşmiş Ştatlarının yaxınlaşması prosesi gedir. Və mən düşünürəm ki, mən bu şəxsi fikrim budur ki, NATO'nun Amerika Birləşmiş Ştatlarının yaxın şərqdə və İrana qarşı müharibəsini dəstəkləməyə qədər gedib çatmayacaq. Yəni müharibə o vəziyyətə qədər gedib çatmayacaq ki, Amerika Birləşmiş Ştatlarına NATO ölkələri hücuma gəlsinlər və onlar birlikdə İranı dağıtmaq işində fəaliyyət göstərir. Əlavəniz var. Bilirsiniz, Amerika Birləşmiş Ştatlarının sadəcə olaraq Donald Trump istəyirdi ki, siyasi cəhətdən bəli, NATO ölkələri onu dəstəkləsin. Və istədiyinə də nail oldu. Və istədiyinə də bəli, NATO zirvə görüşündə nail oldu və NATO baş katibi də, üzv ölkələri də buna getməli idilər. Çünki bilirsiniz ki, Rusiya-Ukrayna müharibəsi, ABŞ-İran müharibəsi bir növ qərb koalisiyasında müəyyən qədər fikir ayrılıqları və deqradasiya gətirib çıxarmışdı. Məhz NATO-nun baş katibi NATO qərb koalisiyasının yeni konsolidasiyası və güclənməsi istiqamətində çox mühüm diplomatik işlər həyata keçirdi. Danışıqlar aparıldı. Amerika ilə də çox ciddi danışıqlar aparıldı. Trumpla Rutte dəfələrlə görüşdü. Çünki yeni dünya siyasi nizamında qərb koalisiyasının parçalanması İranın, Rusiyanın, Çinin xeyrinə idi. Qərb burada uduzurdu. Ona görə də nəyin bahasına da olursa olsun, tərəflər müəyyən ideoloji və siyasi fikir ayrılıqlarını kənara qoydu. Bu, Ankara zirvə toplantısında birgə bəyannamə qəbul etdilər. Rusiya-Ukrayna müharibəsində birgə olacaqlar və ABŞ-İran müharibəsində ABŞ-ı dəstəkləyəcəklər. Məhz burada... Bu nəyi dəyişəcək? Bu, dünya siyasi nizamında qərb koalisiyasının güclü olması, dünya siyasi nizamında Rusiya və Çinin fövqəli dövlət almaq iddialarının qarşısını alacaq. ABŞ və Avropa ölkələri NATO-nu daha da güclü olmasına gətirib çıxaracaq və digər ölkələrin, adını saydığım ölkələrin də İranın da
müxtəlif regionlarda yaratmaq istədiyi yeni nizamın, yeni geosiyasi proseslərin qarşısını alacaqlar. Bir növ yeni dünya siyasi nizamında Qərb imkan vermədi ki, Şərq cinah, Rusiya, Çin, İran özləri üçün yeni bir siyasi konfigurasiya qursunlar və yaxud qlobal cənub qursunlar. Qərb koalisiyası ilə NATO ona görə də bunların qarşısını almağa çalışır. Bəli, Rusiya bir il bundan əvvəl müəyyən dərəcədə nail olmuşdur ki, Qərb koalisiyasını parçalasın. Çox ciddi şəkildə fikir ayrıları var idi. Hətta Avropa ölkələri arasında da artıq bunlar geridə qaldı. Hə, İran müharibəsinə NATO ölkələrinin qoşulmasına gəldiksə, burada Böyük Britaniya lojistik, təchizat dəstəyi verə bilər, Avstraliya verə bilər, uzaqdan Yeni Zelandiya verə bilər. Amma Avropa ölkələri, xüsusilə İtaliya, Fransa, Almaniya, bunların birbaşa gəlib İrana zərbə endirməsinə ehtiyac yoxdur. Həm də bilirsiniz ki, İran onsuz məğlubdur. Məğlub ölkəni nəyə gəlib bombalayacaqlar? İran həm diplomatiyada da uduzdur, amma Amerika Birləşmiş Ştatları müəyyən ona güzəştlər tanımışdı. Müharibədə də uduzdur. Məğlub olan, uduzan, bütün rəhbər heyəti məhv olan bir ölkəyə NATO-nun gəlib bombalaması yenidə nəyə dəyişir? İran uduzub, Əla Musa müəllim. Diplomatiyada sizdən soruşum, hərbi cəhətdən də Ramil müəllimdən soruşum. Söz böyüyündür. Hərbi məsələni olmayan danışar, amma İranın o müzakirə olan məsələləri ortaya qoyması və bu məsələlər əgər yerinə yetirilərsə, bu məsələ mən hesab edirəm ki, İranın diplomatiyasının uğurudur. Yəni Amerika Birləşmiş Ştatlarına heç nə vermədən sanksiyaların aradan götürülməsi, sonra uranın zənginləşdirilməsini müəyyən həddə qədər özündə saxlanması, Hörmüzə enində sonunda nəzarətin özü əlində qalması və onun fondların açılması, sonra ən böyüyü, ən əsası isə Livanın müharibədən çıxarılması bu İranın mən hesab edirəm ki, qələbəsidir və diplomatik sahədə qələbəsi kimi düşünürəm. Təbii ki, əgər o bütün maddələr yerinə yetiriləcəksə və danışıqlar davam etdiriləcəksə, yox, əgər danışıqlar davam etdirilməyəcəksə, onda diplomatik sahə olmayacaq, sadəcə qalacaq bir dənə hərbi sahə. Hərbi sahədə də İranın qalib gəlməsi məsələsinə qoy bizim hərbi ekspertimiz. Təşəkkür edirəm, çox sağ olun. Ümumiyyətlə, müharibənin əvvəlindən Amerika Birləşmiş Ştatları və İsrailin strateji hədəfi doğru olmadı. Bunu özləri də etiraf edir. Yəni, Amerikalı, Britaniyalı, Avropalı hərbi mütəxəssislər də etiraf edirlər. Bilirsiniz, müharibənin strateji hədəfi olur. Məsələn, 2020-ci ildə Vətən müharibəsində bizim strateji hədəfimiz Şuşanı işğaldan azad etməkdir. Bizim strateji hədəfimizə o zaman separatizmlə orada məşğul olan, Qarabağda məşğul olan erməniləri fiziki cəhətdən sıradan çıxartmaq deyildi. Biz ərazilərimizi işğaldan azad etmək istəyirdik. Hücum edən tərəfin də birinci strateji hədəfi öz istəyinə nail olmaqdır. Bu, nailiyyət yalnız və yalnız strateji hədəfin düzgün seçilməyi ilə bağlıdır. 76-77 yaşlı Əli Xamneyni, yəni ölkənin rəhbərini öldürməklə və yaxud da Məhəmməd Baqirini daha əvvəl, sonra digər baş qərargahı, sonra digər generalları məhv etməklə hansısa bir üstünlük əldə etmək mümkün deyil. Onları deyəcəm. Müharibə 2022-ci ildə müharibə başlayandan Rusiya ondan artıq generalını itirib. Rusiyanın geri çəkilməsi demək anlamına gəlirmi? Gəlmir. O ki, qaldı, ümumiyyətlə, mən o strukturu filanı, bunlar haqqında geniş, ətraflı məlumat vermək istəmirəm. İran və Amerika Birləşmiş Ştatları arasındakı bu 40 günlük, deyək ki, müharibədə bəlli olan nə oldu? Bəlli olan odur ki, Amerika Birləşmiş Ştatlarının ümumiyyətlə hədəfində İranı fiziki cəhətdən məhv etmək yox,
müəyyən məsələlərdə razılığa gətirməkdir. Bu razılığa gətirməyin effektiv olub-olmadığını biz sonraki mərhələdə gördük. Demək ki, qarşılıqlı razılaşma və atılan imzalar, yəni Amerika prezidenti Donald Trumpın və İran prezidenti Pezeşkiyanın imza atdığı sənəddə təslimçiliyi özündə əks etdirən hansısa bir istiqamət varsa, siz deyin, mən etiraf edim ki, bəli, İran məğlub olub. Hə, sonraki mərhələlərdə... Əldə etməyəcəm deyə bir öhdəlik götürdü İran. Nəyə? Nüvə silahı əldə etməyəcəm deyə bir öhdəlik götürdü. Deməli, 1970-ci illərin ortalarından, hələ şah dövründə İran nüvənin zənginləşdirilməsi prosesinə başlayıb və nüvənin zənginləşdirilməsi ilə bağlı ilk müəssisə, obyekt Almanlar tərəfindən tikilib. Sonraki prosesdə Amerikalıların və Fransızların da iştirakı olub. 1983-84-cü ilə qədər bu layihə dayandırılıb. 86-cı ildə Əli Xamneyi hakimiyyətə gəldikdən sonra, yəni prezident sonradan isə artıq rəhbər olduqdan sonra, ölkənin rəhbəri olduqdan sonra bu prosesə start verilib. Prosesdə artıq proses Rusiyalı, yəni SSR-i, sonra isə Ruslarla birlikdə davam etdirilib. Burada bu prosesin heç bir mərhələsində nüvə silahının və yaxud da raketlərə nüvə döyüş başlığının yaradılması ilə bağlı heç bir müddiə, heç bir məqam yoxdur və İranın heç bir zaman rəsmi şəxsləri, Əl-Musa müəllim məndən yaşsa daha böyükdür, o prosesləri daha əvvəl görüb. Hansısa bir mərhələdə İranın hansısa bir rəsmi şəxsi biz nüvə silahı istehsal edirik, yaradırıq, zənginləşdiririk, aparıb onu hansısa bir raketin başına qoyacaq və ondan istifadə edəcək deyəcək, belə bir məqam yoxdur. Olmadığına görə. 60%lik zənginləşdirmə nə deməkdir? Doğrusunu bilmək istəyirsiniz, mən sizə deyim. Əgər nüvənin zənginləşdirilməsi prosesi 40% keçibsə, bu artıq silah kimi istifadə oluna bilər hansısa bir formada. İkinci bir tərəfdən, hətta 80%-ə qədər, ikinci bir tərəfdən həm Rusiya, həm Şimali Koreya, həm Çin Xalq Respublikası, bunlar İranın strateji tərəfdaşlarıdır. Necə ki, Amerika Birləşmiş Ştatları Türkiyə ərazisində, Almaniya ərazisində, Polşa ərazisində nüvə başlıqlı raketləri yerləşdirirsə, məsələn, eyni formada da həmin o tərəfdaşlar, həmin silahların, həmin döyüş başlığının İrana ötürülməsi prosesini həyata keçirə bilər. Təbii ki, bu mənim subyektiv fikrimdir, obyektiv fikrim deyil. Yəni, məsələ, mövzu nüvənin silah kimi silah istifadəsi üçün zənginləşdirilməsindən getmir. Ümumi prosesdən gedir. Başa düşürsünüz, yəni bir Xamneyi öldürüldü, digər Xamneyi var ortada. Bir, deyək ki, Əli öldürülüb, digər Əli var ortada. Söhbət sistemin çökdürülməsindən, sistemin məhv edilməsindən gedir. Gözünüzün qarşısında 2-ci Dünya müharibəsini gətirin. Burada əgər Hitleri öldürsəydilər, faşist rejimi, sistem çökəcəkdimi? Yerinə başqaları gələcəkdi. Deməli, bütünlüklə ölkə ilə bağlı, bu sistemlə bağlı, ideologiya ilə bağlı problem öz həllini tapmalıdır. Bunu isə ən azı bugün bu problem, daha doğrusu Amerikalıların təbirincə desək, bu problem öz həllini tapmayıb. İstənilən halda, Ramil müəllim, indi İran heç vaxt deməyib ki, mən nüvə silahı əldə edəcəm, amma başqa bir tərəfdən də nüvə silahı heç vaxt da əldə etmək niyyətim yoxdur deyə də bir öhdəlik götürdü 8-ci müddəada, 14 maddəlikdə və üstəlik o 60% zənginləşdirilmiş deyək ki, nüvə ki var, onun seyrəldilməsi ilə bağlı da öz üzərinə bir öhdəlik götürdü. Biz bu müzakirəni davam etdirək, amma qısa bir reklam fasiləmiz var. Bugün sabah deyərək çox zaman itirirsən. Doğru qərarlar isə gözləmir. Park Yasamalda tikintisi davam edən mənzillər elə bugün daha sərfəli şərtlərdədir. Göl mənzərəsi, geniş yaşıllıq və inkişaf edən ərazi bu seçimi həm yaşayış, həm də investisiya üçün daha uyğun edir. 2 otaqlıdan 4 otaqlıya qədər fərqli sahələrdə tikintisi davam edən mənzillər Park Yasamalda səni gözləyir. Bu dəfə mənzil planını təxirə salma. Ətraflı məlumat üçün Ulduz 1544-ə zəng et.
Karega çağırışı. Karega gün ərzində sizə hansı dəyişiklikləri gətirə bilər? Səhər yeməyindən nahara və şam yeməyinə qədər. Karega güclü fiksasiyanı təmin edir, diş ətinin qıcıqlanmasına səbəb olan qida qalıqlarından qoruyur və rahatlıq bəxş edir. Brilliant parlaqlığı ilə öz Prime Eranı yaşa. Yeni görünüyor Fructis seriyası. Bitki keratini və suya davamlı texnologiyası ilə saçlara 100 saata qədər güzgü parlaqlığı verir və 5 qat daha çox amarlıq. Bu parıltıdan daha çoxdur. Bu sənin brilliant parıltılı Prime Erandır. Garnier Fructis. Xəstələrimin əksəriyyəti mükəmməl təbəssümə və ağ dişlərə sahib olmaq istəyir. Lakin onlar dişlərinin həssaslaşacağından narahatdılar. Sensodyne Clinical White dişlərin 2 ton daha ağ olmasını və gün ərzində həssaslıqdan qorunmasını təmin edir. Mən 100% tövsiyə edirəm. Sensodyne Clinical White diş macunu. Brilliant parlaqlığı ilə öz Prime Eranı yaşa. Yeni görünüyor Fructis seriyası. Bitki keratini və suya davamlı texnologiyası ilə saçlara 100 saata qədər güzgü parlaqlığı verir və 5 qat daha çox amarlıq. Bu parıltıdan daha çoxdur. Bu sənin brilliant parıltılı Prime Erandır. Garnier Fructis. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Brilliant parlaqlığı ilə öz Prime Eranı yaşa. Yeni görünüyor Fructis seriyası. Bitki keratini və suya davamlı texnologiyası ilə saçlara 100 saata qədər güzgü parlaqlığı verir. Sənin brilliant parıltılı Prime Eran. Garnier Fructis. ABB Play qollar qazandırır oynayın. ABB-nin məhsullarından aktiv istifadə edin və müxtəlif hədiyyələr qazanın. Qiymətlər əridi. Abşeronda 425 manatdan dondu. 2-12 iyul tarixlərində Abşeron Ticarət Mərkəzində kondisionerlərə böyük endirim kampanyası başlayır. Byte Home, Tokla, Evrolux, Newcont, Sahara Electronics, Sokani və Anta mağazalarında yay üçün sərfəli kondisioner təklifləri sizi gözləyir. Üstəlik, bəzi mağazalarda çatdırılma və quraşdırılma pulsuzdur. Daxili kredit və taksid imkanları da mövcuddur. Sərfəli alış-verişin doğru ünvanı. Hər gözəl gün Jacobs Coffee ilə başlayır. Həyatın dadından həzz al. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Brilliant parlaqlığı ilə öz Prime Eranı yaşa. Yeni görünüyor Fructis seriyası. Bitki keratini və suya davamlı texnologiyası ilə saçlara 100 saata qədər güzgü parlaqlığı verir və 5 qat daha çox amarlıq. Bu parıltıdan daha çoxdur. Bu sənin brilliant parıltılı Prime Erandır. Garnier Fructis. Həm bina evi, həm də şəxsi bağça. İkisi birində. City Garden Nərimanovun bağçalı mənzillərində şəhər həyatının rahatlığını və həyət evinin üstünlüklərini bir arada yaşaya bilərsən. 45 kvadrat metrdən 75 kvadrat metrədək yaşıl ağaclarla əhatəli, kənar gözlərdən tam uzaq, izolyasiya olunmuş, hüzur dolu bir həyət evi və tam təmirli mənzil səni gözləyir. İstər ipoteka, istər daxili kreditlə. Ətraflı məlumat üçün Kristalın satış ofisinə yaxınlaşa və ya Ulduz 1544-də zəng edə bilərsən. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Azərbaycanla anklav və eksklav məsələsinin həlli üçün 2 variant var. Ermənistanın baş naziri Nikol Paşinyandan açıqlama. Roma ilə Moskva arasında vəziyyət gərginləşir. İtaliya Rusiya səfirliyinin 2 əməkdaşını cəsusluq ittihamı ilə ölkədən çıxarır. Vertolyot da çalışsınız gəlmir bura. Gözləyəcək öləcək. Aparat bastıralım. İllərdir hökm sürən problem niyə həll olunmur? Sakinlər aidiyyatı qurumdan imdad diləyir. Türmədən çıxdığı günü səhəri gör dedilər ki, əri gəlib, vəssalam. Ramanada dəhşətli qətl. Həbsxanadan çıxan kişi həyat yoldaşını öldürdü.
kim baxır bu işlərə, özləri kəsirlər. Belə ağaclardır, kəsirlər götürüb tullayırlar ora, onu da götürüb aparmırlar. Ramananın mərkəzindəki xoşagəlməz mənzərə sakinlərin narazılığına səbəb oldu. Daha ətraflı xəbərin 20 buraxılışında. Davam edirik. Ramil müəllim, elə o məqamı soruşmaq istəyirdim. Siz bildirdiniz ki, əslində həmin o 14 məddəlik müddəada ABŞ, belə deyək, heç bir özünə üstünlük qazandıracaq hansısa bir sənədə imza atmayıb. Amma biz deyirik ki, burada nüvə silahı əldə etməyəcək, nüvə silahı hazırlamayacaq, 8-ci maddədə qəbul olunub. ABŞ və İran zənginləşdirilmiş nüvə materialları ehtiyatlarının taleyinin müəyyən edilməsi barədə də razılığa gəliblər. Bu İranın geri addım atması deyilmi? Bu bir nəticə deyilmi? Müharibənin ilkin mərhələsində, ötən il 12 günlük müharibə ərəfəsində və 12 günlük müharibədən sonraki dövrdə Amerika Birləşmiş Ştatlarının, İsrailin və ona tərəfdaş olan siyasi qüvvələrin bəyanatlarında nə qeyd olunurdu? Ki, İranın nüvə silahının yaradılması ilə bağlı imkanları, potensialı məhv edilib. Ondan əvvəl İran deyirdi ki, mən onu yaratmayacağam. Sonraki mərhələdə qeyd olunur ki, Amerika rəhbərliyi tərəfindən İranın hələ bu potensialı qalıb. Sonraki mərhələdə yenə müharibə başlayır, 40 gün davam edir, yenə zərbələr indirilir. Növbəti dəfə qeyd olunur ki, bu imkanlar, potensial sıradan çıxarılıb. Sonra da bunu və heç vaxt bunu eləyə bilməyəcək. Zənginləşdirmə potensialı sıradan çıxarılır. Və sonraki mərhələdə qeyd olunur ki, İran öz üzərinə öhdəlik götürür ki, nüvə silahı yaratmayacaq. Mən hesab eləyirəm ki... Və MAQATE-nin də iştirakı ilə zənginləşdirilmiş uranı seyrəldəcəm. Bəli. İndi mən bir daha qeyd eləyirəm. MAQATE İranın gömrük strukturu deyil. Hüquq mühafizə strukturu deyil. Amma beynəlxalq təşkilat hüquqları var. Var. Birləşmiş Millətlər Təşkilatında beynəlxalq hüquqları var idi. Ərazilərimiz 30 il işğal altında qaldı. Amma yəni, yox, mən başqa şey deyirəm. Hüquqlarına əsasən biz ərazilərimizdə işğaldan azad etdik. Fikrimi tamamlayayım. Məsələ nədir? Məsələ bundan ibarətdir ki, zənginləşdirilmə, yəni silaha, döyüş başlığına çevrilə biləcək uranın İrana gətirilməsi üçün İran dövlətinin elə bir əziyyət çəkməsinə ehtiyac yoxdur. Yəni, Şimali Koreya, Rusiya və Çin bu prosesi çox rahat şəkildə hansısa bir formada həyata keçirə bilərlər. Və digər tərəfdən də bir şeyi nəzərə almaq lazımdır. Bir şeyi nəzərə almaq lazımdır ki, imzalanan beynəlxalq razılaşmalar hansısa bir mərhələdən sonra mütləq pozulur. Mütləq pozulur. Yəni, davamlı olaraq bir dəfəlik, ömürlük deyək buna, hansısa bir sözləşmə, saziş, müqavilə, memorandum, razılaşma yoxdur. Bunu uzun-uzadı danışıb, hansısa müqavilələrin adını çəkib, kimlərsə arasında olan razılaşmaların adını çəkib, vaxtı almaq istəmirəm. Amma bu həm 100 il bundan əvvəl də belə olub, Birinci Dünya Müharibəsindən əvvəl də, sonra da, İkinci Dünya Müharibəsindən əvvəl də, İkinci Dünya Müharibəsindən sonra da belə olub. Mən nəyi aydınlaşdırmaq istədim, Ramil müəllim? Mənim fikrim odur ki... Onu aydınlaşdırmaq istədim ki, siz bildirdiniz, Amerika Birləşmiş Ştatlarının xeyrinə heç bir müddət olda xeyrinə demədim. Təslimçiliyi özündə ehtiva edən, xüsusi olaraq vurğulayan və İrana başqa bir yol qoymayan təslimçilikdən başqa hər hansı bir müddəa, məqam və şərt yoxdur. Amma bu bir aralıq razılaşmasıdır. Təbii ki, olmayacaq. Kapitulyasiya, bəli, Amerika... Yəni, birmənalı olaraq məğlub olub. Biz üçüncü tərəfiyik, biz buradan rahat görə bilirik. Ola bilər, bəlkə İranın içində, Amerikada yaşasaydıq, İranda yaşasaydıq, fərqli fikirlər söyləyərdik. Amma daha səmimi, daha doğrusu analiz etmək potensialımız, imkanlarımız daha genişdir. Yəni, hazırki vəziyyətdə biz görürük ki, həm İranın, həm Amerikanın diplomatik dairələri, siyasi dairələri manevr etməklə məşğuldur. Əlbəttə, və bunu da normal qəbul etmək lazımdır. Yəni, artıq
İran o vəziyyətdə deyil ki, deyək ki, 2-ci Dünya müharibəsi bitəndə, yəni SSR-i qalib gələndə Jukov qələmi Alman generalının üstünə, qabağına atmışdı ki, get filan yerdə imza at, gəl təslimçilik haqqında. Yəni bu deyil də, vəziyyət bu cür deyil. Bunu nəzərə almaq lazım. Aralıq bir razılaşmadır və belə bir vəziyyətdə kimin qalib, kimin məğlub olduğu ilə bağlı bir nəticə çıxartmaq da düzgün olmaz. Ancaq müəyyən müddəalar da var ki, o müddəalarda biz görürük ki, hansı tərəf geri addım atır. İran təbii ki, geri atdı. Burada döyüşdə Amerika qalibdir və İranın da üzərinə götürdüyü o öhdəliklər birbaşa İranın geri çəkilməsidir. Bəli, kapitulyasiya yoxdur. Kapitulyasiya bir ölkənin tam təslim olmasıdır. Amerika Birləşmiş Ştatları bu niyyətdə də deyildi ki, İranın tam kapitulyasiya etdirsin. Birinci növbədə, məsələn, İran ali dini rəhbəri Xamneyni və digər konservativ liderləri ona görə birinci sıradan çıxardı ki, onlar qalsaydı, onlar həddindən artıq ideoloji, sərt-xərt və müharibənin sona kimi aparılmasında maraqlı idilər. Amerika birinci onları sıradan çıxartdı ki, yeniləri gəlsin, onlarla danışıqlar masasına əyləşsin, müəyyən bir ortaq məxrəcə gəlinsin. Və bu müstəvidə Amerika Birləşmiş Ştatları taktiki olaraq ona nail oldu. Bu memorandum imzalandı. Orada bəli, İrana da şans tanınmışdı. Memorandum imzalamayıb, hələ memorandum imzalanması və danışıqlar prosesinin getməsi haqqında uzun müddət söhbət yox, 60 günlük memorandum imzalandı. Amerika Birləşmiş Ştatları hansı memorandum imzalanmadı? Nəyi nəzərdə tutur? Hansı memorandum imzalanıb? Trumpla zəhmət olmasa həmin görüntüləri təqdim edin. Donald Trumpın o imzaladığı memorandumda Trumpla peşəkəş redaktordan atəşkəsin başlaması bax bu sənəd nə sənəddir? Haqqında bu sənəd atəşkəsin başlaması haqqında, müzakirələrin başlaması haqqında və o bəndlərin müzakirə buraxılması haqqında sənəddir. Memorandum və razılaşdırılmış memorandum imzalamayıb. Sadəcə bu 14 bənddən ibarətdir ki, bu məsələlər üzərində danışılır. Necə razılaşdırılmış imzalanmayıb Əli Musa müəllim? Yəni tərəflər razılaşdırmadan imzalayıblar? Əlbəttə yox, razılaşdırmadan imzalanmayıb. Sadəcə bu məsələlər müzakirə masasına çıxarılır. 60 gün ərzində çıxarılır, müzakirə olunacaq. Və onların heç biri hələ razılaşdırılmayıb. Buna darkənar da demək olar da, belə deyək. Razılaşdırılmıyor. Paraflanması hələ... Praktikada işlər ortaya qoyulur. Oradakı maddələrin hansı razılaşdırılır və bu günlər Hörmüz məsələsidir ki, deyir ki, Hörmüz pulsuz olacaq. Razılaşdırılıbmı? İran öhdəlik götürdü ki, Hörmüzdən keçid pulsuz olacaq. Uranın zəngiləşdirilməsi... 60 gün ən azı pulsuz olacaq. İran öhdəlik götürür. İran danışıqlar prosesində olacaq bu və danışıqlar prosesini nizamlamaq üçün də o memorandum. Ondan sonraki məsələlər isə açıq qalır və hələ söhbət gedəcək ki, kim nəyə razılaşacaq? İndi İran pul alır, almır Hörmüzdən keçir. Almır. Bilirsiniz, burada... Almır, amma ona o hansı ki keçir və təhlükəsiz keçir, İrana xəbər verirlər ki, bizim gəmi keçir, hansı ölkə ki keçir orada və İran ona dəymir, o İranla razılaşdırılır və digər formada. Əvvəlcədən məruzə olunur. Məruzə olunur, razılaşdırılır. Yoxsa olmasa da dünənki kimi 3 dənə gəmi necə keçdi xəbər vermədən o cür hücum edir İran. Bilirsiniz, burada... O hücum etmək üçün İranın hüquqi əsası varmı? Yoxdur, təbii ki, yoxdur. Və o cümlədən Amerika Birləşmiş Ştatlarında hüquqi əsası varmı İrana hücum eləmək üçün? Bilirsiniz, sanki indi Donald Trump o hüquqi əsası yaratmağa çalışır. Körfəz dövlətləri də bildirir. Baxın, BMT-nin qərarı olmadan, BMT-nin Təhlükəsizlik Şurasının qərarı olmadan heç bir ölkə digər ölkəyə hücum etməyə ixtiyarı yoxdur və bu beynəlxalq hüquqda düzgün sayılmır. İranın da, İsrailin də bu günləri Amerika Birləşmiş Ştatları, İsrailin ya digər ölkələrin İrana hücumu da BMT-nin sanksiyası olmadan beynəlxalq hüquqa ziddir. İndi beynəlxalq hüquq pozulur Əli Musa müəllim. Gözləsin tərəflər ki, BMT hansısa kağız sənəd çıxardacaq. Yox, BMT lazım olan səviyyədə 2 saatın içində insan yığır Təhlükəsizlik Şurasının üzvlərini və qərarı çıxardır. O elə bir ciddi məsələ deyil. Yəni bax, Təhlükəsizlik Şurasında da özündə də bir çox ciddi problem var. Sabahlar Çin, Rusiya o məsələyə veto qoyacaq. Ona görə də BMT-nin Təhlükəsizlik Şurasının özünü tənzimləməsi lazımdır. Yox, o başqa söhbətdir. O başqa söhbətdir. Neçə dəfə müzakirəyə çıxarılıb. Bu bizim müharibədən söhbət gedir. Müharibədən söhbət gedir ki, İran məsələn hegemonluq edir. Bunun qarşısında necə alınsın məsələn? İranın hüququ idi ki, proksi qüvvələr yaratsın, digər ölkələrin daxili işlərinə qarışsın, olsun Suriyada, Fatih İyun, İraqda Həşd Şabi, Yəməndə Husilər, nə qədər proksi qüvvələri var. İran digər ölkələrin daxili işlərinə qarışırdı, hakimiyyətləri devirirdi. Azərbaycana da
qarşıda Hüseyn İyun bir qruplaşma yaratmışdı. Beynəlxalq hüquqdan danışırıqsa, bəli, Amerika İrana hücumu beynəlxalq hüququn pozuntusudur. Amma İran da elədikləri 40 ildə... Tədbirləri də BMT xətti ilə beynəlxalq hüquq formasında ya çərçivəsində eləmək olardı. Veto olunacaq da, BMT-nin Təhlükəsizlik müzakirə eləyə bilərlər. Şurasında... Yoxsa birbaşa hücum elə ki, sən proksini saxlayırsan, çıxart BMT-yə, müzakirə elə və BMT-nin sanksiyası ilə tədbir görür İrana qarşı. O da mümkün olmayacaq. Dediyim kimi Çin və Rusiya... Və neçə dəfə də olub, mümkün olmuyor. Çin, Rusiya veto qoyur. Bir şey deyim, Əmsəm hanım. Bu, belə bir ənənə var da, yəni köhnə əlaqələr, əməkdaşlıqlar, dövlətlər arasında bunlar hər biri nəzərə alınır. Bilirsiniz, çox asanlıqla, deyək ki, Amerika Birləşmiş Ştatları elə düşünür ki, çox asanlıqla Avropadakı tərəfdaşlarını İranla qarşı durmaya cəlb eləyə biləcək. Məsələn, Fransanı və yaxud da Almaniyanı və s. Amma görünən o oldu ki, bu baş vermədi. Baş verməməsinin səbəbləri var, kökü var. Amerika Birləşmiş Ştatlarının Fransanın Amerika Birləşmiş Ştatları ilə siyasi əlaqələrinin yaşı 200-250 ildən artıq deyil. Maksimum 300 il, deyək ki. Məsələn. Amma Fransa ilə və yaxud da Fransada yerləşən bir dövlətlə, indiki İran ərazisində yerləşən bir dövlətin diplomatik əlaqələrinin və digər əlaqələrinin, iqtisadi əlaqələrinin yaşı həddindən artıq çoxdur. 2 və 3 dəfə artıqdır. Və bu ənənələr hər zaman davam edir. Hətta Amerika Birləşmiş Ştatlarının sərt sanksiyaları zamanı və digər proseslər zamanı da Fransa, Almaniya, İranla daimi olaraq tərəfdaşlıq ediblər. Və mən hesab eləyirəm ki, bu gün Amerikanın atdığı yanlışlığın İran siyasətində səhvin ən böyüyü odur ki, o, İranla məsələləri bu formada deyil, başqa bir formada həllinə başlasaydı, İranın dostlarının vasitəsilə İranda nələrəsə nail olmağa başlasaydı, bu daha uğurlu olardı. Necə ki, siz Arzu xanım, çox qəribə bir məsələdir, çox qəribə bir vəziyyətdir. Rusiya İranın 20%, Ukraynanın 20%-ni, Rusiya Ukraynanın 20%-ni işğal edib. Bugün Rusiya məğlubdur deyilən fikirlər səsləndirilir. Doğrudurmu? Amerika Birləşmiş Ştatlarının bir əskəri İran ərazisinə daxil olmayıb, yalnız raket zərbələri indirilib və bəzi adamlar ölüb. Deyək ki, o generalı da bir əskər hesab eləyək. Yəni, general da əskərdir, hərbiçidir, ölməlidir. Müharibədirsə ölmək şansı, ölə bilər, yəni 80%. İndi bu vəziyyətdə də, indi deyirlər ki, Amerika qalibdir. Yəni, bilirsiniz, burada bu qeyri-müəyyənliyi mən hesab edirəm ki, aradan qaldırmaq lazımdır. Qeyri-müəyyənlik nədir? Biz daha şəffaf məsələlərə daha doğru yanaşmalıyıq. Bu yanaşmanın əsasında bizim istək və arzularımız deyil və yaxud da görmək istədiklərimiz deyil, mövcud vəziyyət durmalıdır. Mövcud vəziyyət də odur ki, nə Ukrayna tam məğlub olmayıb, yəni təslim olmayıb, nə də İran təslim olmayıb. Belə olan təqdirdə, necə ki, Azərbaycan təslim olmamışdı, 20% ərazilərimiz işğal altındaydı. Yəni, bu günləri hansısa bir qərarı vermək doğru deyil. Mən hesab edirəm ki, İran və Qərb arasında, daha doğrusu Amerika arasında, Qərb deməyək, çünki Avropanın bu məsələlərə aidiyyəti yoxdur. İranla Amerika və İsrail arasında müharibənin müddəti daha uzun olacaq. Daha uzanacaq o günə qədər ki, qarşılıqlı ortaq məxrəcə gəlinməyəcək. Bu ortaq məxrəcə də yalnız və yalnız o zaman gəlinə biləcək ki, İranın iqtisadi maraqları nəzərə alınsın. Aydındır. Mən İsmail müəllimdən bir məqamı dəqiqləşdirmək istəyirəm. İsmail müəllim, Ramil müəllim bildirdi ki, Amerika Birləşmiş Ştatları hazırki strategiyası ilə getməməli idi, fərqli bir strategiyanı izləməli idi. Ən azından İranın müttəfiqləri ilə əlaqəyə keçərək hansısa məsələləri Amerika Birləşmiş Ştatları yoluna qoya bilərdi. Beynəlxalq münasibətlər üzrə ekspert kimi sizdən soruşuram, belə bir şey nə qədər mümkün idi? Şimdi şöyle bir durum var. Bu olay Körfez'de cereyan ediyor şu anda. Çatışmalar karşılıklı. Körfez olayı
sadece Amerika ile İran arasında ya da İsrail, Amerika, İran üçlüsü arasındaki bir olay değil. Bu olay küresel bir olay haline aldı. Küresel bir problem halinde olduğundan dolayı bu üç ülke arasında çözülecek bir problem değil. Hürmüz Boğazı üzerinde küresel enerji güvenliği problemi var. Yəni Çinlə, Moskva ilə hər hansı bir danışıqlara getməklə İranı çözmək, İranı neytrallaşdırmaq mümkün olmazdı. Doğru mu? Şimdi İran'ın destekçileri Rusya ve Çin. Bunlar İran'ı desteklemediği müddetçe süreç uzayabilir. Yani desteklemediği sürece İran'ın dayanma gücü zayıflar. Burada hemfikiriz ama İran böyle kolay teslim alacak bir coğrafyada da olmadığını unutmamamız lazım. Çünkü etrafı dağlarla çevrili, sadece füze atmakla teslim olma ihtimali az olan bir ülke. Mühimmat konusunda Amerika'dan biraz daha üstün gibi görünmekte. Çünkü Amerika hatırlarsınız 40 gün süren bir önceki savaş 28 Şubat'ta başlayan 40 gün süren çatışmalar döneminde mühimmat sıkıntısı yaşadığı için Güney Kore'den, Japonya'dan hatta Ukrayna'dan ve NATO'daki müttefiklerinden füze ve mühimmat desteği talep etti. Güney Kore ve Japonya Çin baskısından dolayı bu destekte cevap vermedi. Yani olumsuz cevap verdi. Hatta Avrupa ülkelerinden de gerekli desteği tam olarak göremediği için en son bu Ankara'daki NATO zirvesinde de müttefiklerinden yani NATO ülkelerinden şikayetçi olduğunu beyan etti. İran sadece Rusya ya da Çin'in desteğiyle ayakta değil. İran yıllardır yeraltı kaynaklarıyla, yer altına yapmış olduğu silah mühimmat depolarıyla ve fabrikalarıyla bugün ayakta kalabiliyor. İran şunu biliyor. Kara harekatını Amerika'nın yapma ihtimali oldukça zayıf. Çünkü coğrafyası buna müsait değil. Yani ama Trump Xarq adasını ələ keçirəcəm dedi. Ciddi qəbul edə bilərik mi bu fikri? Şimdi Xarq adasını ele geçirme imkan ve kabiliyeti var mı? Var. Ama ne kadar elinde tutabilecek? Bunu uzun süreli elinde tutabilecek mi? Bir de böyle bir durum var. Askeri yönden de bakmak lazım olaya. Xarq adasını ele geçirse bile hemen karşı tarafı İran. Orayı uzun süreli hiçbir ülke yani İran'ın elinden alsa, İsrail'de, Amerika'da ya da herhangi bir körfez ülkesi bu mevcut şartlarla uzun süre elinde tutma imkan ve kabiliyeti yok. Nasıl uzun süreli tutabilir? İran tamamen teslim olursa tam bir teslimiyetle hani Almanya'nın 2. Dünya Savaşı'ndaki teslimiyeti gibi bir teslimiyet olmadığı müddetçe Xarq adasını ele geçirse bile uzun süre elinde tutamaz. Ha şu var, Xarq adasındaki rafinerilere ve diğer tesislere zarar verebilir mi? Verir. Peki Amerika Xarq adasındaki İran'ın bütün rafinerilerini yerle bir etse bundan en çok zararı kim görecek? Avrupa ülkeleri zarar görecek. Bunda Avrupa ülkeleri Amerika'yı destekler mi burada? Desteklemez. Bu nedenle İran'ın elini güçlendiren dolaylı argümanlar var ve Amerika'nın elini zayıflatan dolaylı argümanlar var. Yoksa imkan ve kabiliyet bakımından Amerika Birleşik Devletleri Xarq adasını şu ana kadar çoktan vururdu. Hatta geçici sürede olsa ele geçirebilirdi. Ele geçirse uzun süre elde tutamayacak. Orayı yıkarsa da en büyük tepkiyi Avrupa ülkelerinin müttefiklerinden tepki görecek. Bu nedenle biraz önce oturduğumda da söyledim. Amerika'nın elini zayıflatan hususlar var. Her şey askeri güçle olmuyor. Uluslararası stratejiyle de bunu yürütmesi gerekiyor. Burada dedim girişte söylediğim gibi artık Körfez olayı sadece İran, İsrail, Amerika arasında değil küresel bir problem halinde. Orada savaş uzadığı sürece, Xarq adasındaki rafineriyle vurulduğu sürece Avrupa ülkeleri Amerika'ya tepki koymaya başlayacaklar. Çünkü küresel ekonomik sıkıntılar ve küresel enflasyonlar zaten var. Bu daha da artar. Bu nedenledir ki Amerika'nın elini zayıflatan hususlar var. Ancak İran kendi müttefikleri vasıtasıyla ikna edilmek suretiyle bu ateşkes uzun süre yürüyebilir. Ancak kalıcı bir mutabakat yapılmadığı sürece küçük çatışmalarla bu süreç uzarsa yine uluslararası anlamda sürekli
bir enflasyon ve küresel problemler hasıl olacak. Burada şunu da bir cümleyle belirteyim. Buyurun. Körfez'deki bu Hürmüz Boğazı'nın bir jeolojik problemi var. Bu jeolojik problemde gemilerin geçebileceği alan coğrafi olarak İran'a daha yakın. Deniz tabanının derinliği İran'ın elini güçlendiriyor. Bu nedenle İran diyor ki ben Körfez'i kapatmıyorum. Kendi karasularımı kapatıyorum dediği zaman burada uluslararası alanda İran'ı zayıf da olsa elini biraz güçlendiriyor. Yani ben karasularımı kapatıyorum dediği zaman sadece kendi alanını kapatmış gibi görünecek. Ancak karşı taraf kayalık, sığ ve gemilerin geçmesine çok da müsait değil. Bu nedenle İran'a Pakistan görüşmeleri esnasında Mısır bir akıl verdi esasında. Süveyş kanalından ben ücret alıyorum. Sen de ücret talep edebilirsin diye bir akıl verdiği yönde uluslararası bazı gazetelerde haberler çıktı. Ben bunu daha önce başka konularda da söyledim. Her ne kadar Süveyş kanalı bir uluslararası sular kapsamında değil, uluslararası sular kapsamında olan Süveyş kanalı düzeltiyorum. Hürmüz Boğazı uluslararası sular kapsamında. Fakat kendi karasuları alanından geçtiği için gemiler Mısır'dan böyle bir akıl olduğu yönünde bazı bilgiler var. Mısır niye belə bir təklif, belə bir akıl versin sizin təbirinizcə desək İrana? Normal şartlarda hani burada bir siyasi oyun olabilir. Çünkü Mısır her ne kadar Amerika'ya ve yakın gibi gözükse de İran, düzeltiyorum, Mısır'ın İngiliz siyasetiyle destekleri ve yakınlıkları olduğu da unutulmamalı. Yani vəziyyəti gərginləşdirmək üçün bu hesaplana bilər. Küresel manada geri planda Amerika ile İngiltere arasında bir jeolojik gerilimler var. Batı'nın liderliği konusunda Amerika ile İran geri planda bir çekişme halindeler. Çünkü yeni bir dünya sistemi kurulmakta, yeni dünya sisteminin Batı liderliğine İngiltere kendisini hazırlamaya çalışıyor. Doğu liderliğine de yine İngiltere Çin'i hazırlıyor. Ve yeni dünya sisteminde 2045 vizyon diye tanımlanan olayda Doğu liderliğinde Pekin, Batı liderliğinde Londra'nın olması yönünde derin çalışmalar var. Ancak buradaki çalışmalarda Türkistan coğrafyası, yani Türk Devletleri Teşkilatı'nın nasıl paylaşılacağı konusunda anlaşamadıklarından dolayı Türkiye, Azerbaycan önderliğinde Türk Devletleri Teşkilatı'nın 3. kutup olarak inşa edilmesi ve Türk Devletleri Teşkilatı, Çin ve İngiltere 3 sac ayağı şekliyle yeni bir dünya sisteminin inşa edilmesi yönünde çalışmalar var. Burada Mısır, benim tahminime göre eğer böyle bir tuşla verildiyse, böyle bir akıl verildiyse bunun geri planında İngiltere'yi aramak lazım. Çünkü Amerika'nın İran konusunda ekonomisini, enerjisini harcayarak zayıflatılması ve İngiltere'ye alan açılması gerekiyor. Böyle bakmak lazım olaya. Yani daha detaylı bakmak lazım. Avrupa ülkeleri İngiltere'nin yanında yer alacaklar mı, almayacaklar mı problemi var. Ama Amerika zayıflarsa kendilerine yeni bir lider arama pozisyonunda olacaklar. Yeni liderliğe Fransa'da, Almanya'da talip olacaklar ama İngiltere kadar elleri güçlü olmayacak. Çünkü İngiliz Milletler Topluluğu gibi İngiltere'nin elinde bir 55-56 tane devlet var dolaylı bir şekilde. Bu nedenle İngiltere kendisini 1945 yılında Amerika'ya vermiş olduğu liderliği geri alma yolunda çalışmaları var. Bunu da unutmamamız lazım. Onda savaş ABŞ-İran savaşı deyil əslində. ABŞ və Böyük Britaniya. Münasibətiniz necədir buna? Əli Musa müəllim? Təbii ki, elementlər var, hansı ki biz onu təsdiq edə bilərik. Ona görə ki, həqiqətən İranın birdən-birə, yəni bu vaxta qədər Hörmüz boğazının bağlanması haqqında bəzi səslər fikrləndirirdi, amma birdən-birə təkcə bağlanması deyil və oradan pul alınması məsələsi və vergi götürülməsi məsələsi bu çox maraqlıdır. Amma təbii ki, əgər İran bu oyuna gedibsə, yəni İran onu düşünmədən, məhz Misirin
təklif etdiyi bu oyuna gedibsə, deməli İran özü də və Hozanın dediyi prosesin içindədir. Yəni İranla da razılaşdırılıb bu. Sadəcə İran Misrin təklifi ilə götürsün, ora haqq qoysun, yaxud da ki, Hörmüz boğazını bağlasın, bu düzgün olmazdı. Yəni İranın da başı işləyərdi və deyərdi ki, ya götürsün, ya götürsün. Və əgər İran həqiqətən qəbul edirsə Misrin dediyini və İran bilir ki, bu təklif hardan gəlib və hardan təklifini bilə-bilə bu işdə iştirak edirsə, deməli bu oyunun içində təkcə Misir, Böyük Britaniya deyil, o cümlədən İran da var bu oyunun içində. Biz bu müzakirəni davam etdirəyəlim. Söməlim reklam fasiləsindən sonra. Bugün sabah deyərək çox zaman itirirsən. Doğru qərarlar isə gözləmir. Park Yasamalda tikintisi davam edən mənzillər elə bugün daha sərfəli şərtlərdədir. Göl mənzərəsi, geniş yaşıllıq və inkişaf edən ərazi bu seçimi həm yaşayış, həm də investisiya üçün daha uyğun edir. 2 otaqlıdan 4 otaqlıya qədər fərqli sahələrdə tikintisi davam edən mənzillər Park Yasamalda səni gözləyir. Bu dəfə mənzil planını təxirə salma. Ətraflı məlumat üçün Ulduz 1544-ə zəng et. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Qiymətlər əridi. Abşeronda 425 manatdan dondu. 2-12 iyul tarixlərində Abşeron Ticarət Mərkəzində kondisionerlərə böyük endirim kampanyası başlayır. Byte Home, Tokla, Eurolux, Newcont, Sahara Electronics, Sokani və Anta mağazalarında yay üçün sərfəli kondisioner təklifləri sizi gözləyir. Üstəlik, bəzi mağazalarda çatdırılma və quraşdırılma pulsuzdur. Daxili kredit və taksid imkanları da mövcuddur. Sərfəli alış-verişin doğru ünvanı. ABB Play qollar qazandırır oynayın. ABB-nin məhsullarından aktiv istifadə edin və müxtəlif hədiyyələr qazanın. Hər gözəl gün Jacobs Coffee ilə başlayır. Həyatın dadından həzz al. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Magnum xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Bu yay Cool Ice qapağını aç və şansını tap. Qırmızı qapağın altına bax, QR kodu skan et və hədiyyələr qazanma şansı əldə et. Əsas tirajda Maldiv adalarına səyahət, həftəlik tirajda Seabreeze Resortda istirahət, gündəlik tirajda Cool Ice pivə. Bu yay Cool Ice qapağını aç, şansını tap. Brilliant parlaqlığı ilə öz Prime Eranı yaşa. Yeni görünüyor Fructis seriyası. Bitki keratini və suya davamlı texnologiyası ilə saçlara 100 saata qədər güzgü parlaqlığı verir və 5 qat daha çox amarlıq. Bu parıltıdan daha çoxdur. Bu sənin brilliant parıltılı Prime Eran'dır. Garnier Fructis.
qurumu xüsusi zövqlə hazırlanmış şokoladı və məxməri dondurması. Dad həzzini yaşatmaq üçün yaradılıb. Ənənə nəsildən nəslə ötürülən bir hədiyyədir. Və hər yeni nəsil ona yeni nəfəs verir. Azərbaycan ruhundan ilhamlanan bir mix. Bayğırdalan. Ənənə remixləndi. Azərbaycanla anklav və eksklav məsələsinin həlli üçün iki variant var. Ermənistanın baş naziri Nikol Paşinyandan açıqlama. Roma ilə Moskva arasında vəziyyət gərginləşir. İtaliya Rusiya səfirliyinin iki əməkdaşını cəsusluq ittihamı ilə ölkədən çıxarır. Vertolyot da çağırsınız, gəlmir bura. Gözləyəcək, öləcək, aparaq bastıraq. İllərdir hökm sürən problem niyə həll olunmur? Sakinlər aidiyyatı qurumdan imdad diləyir. Türmədən çıxdığı günü səhəri dedilər ki, əri gəlib, vəssalam. Ramanada dəhşətli qətl. Həbsxanadan çıxan kişi həyat yoldaşını öldürdü. Kim baxır bu işlərə, özləri kəsirlər. Belə ağaclardır, kəsirlər götürüb tullayırlar ora, onu da götürüb aparmırlar. Ramananın mərkəzindəki xoşa gəlməz mənzərə sakinlərin narazılığına səbəb oldu. Daha ətraflı birazdan. Biz davam edirik. Orada qalmışdıq ki, ABŞ-İran müharibəsi, ABŞ-Britaniya ziddiyyətləri fonunda baş verir. Daha geniş bir alanı əhatə, daha sahəni əhatə edir və çox gözəl ipucu verdi bizə və mən həmişə düşünürdüm ki, nəyə görə? Uzun müddət Böyük Britaniya və Amerika Birləşmiş Ştatları münasibətlərinin daha ciddi, daha yaxşı, daha strateji olduğu haqqında fikirlər səsləndirilirdi də. Və biz hamımız da buna inanmışdıq və düşünürdük ki, sonunda Amerika Birləşmiş Ştatları ilə Böyük Britaniya bir-birini atmazlar, bir-birini dəstəkləyirlər. Amma biz son hadisələr fonunda, ümumiyyətlə təkcə bu ilki deyil, İran-Amerika Birləşmiş Ştatları müharibəsi deyil, buna qədər olan dövrdə də, Rusiya-Ukrayna müharibəsində də biz həm Böyük Britaniyanın və Amerika Birləşmiş Ştatlarının bir-birindən sanki ayrı-ayrı istiqamətdə hərəkət etməsinin şahidi olduq. Yəni, Böyük Britaniya Rusiya-Ukrayna müharibəsində birbaşa Ukraynanı dəstəklədi və hətta Amerika Birləşmiş Ştatlarına təsir etməyə çalışırdı ki, Ukraynanı dəstəkləsin, yaxud da ki, Trumpın burada tutduğu mövqe ilə bağlı dəfələrlə öz mənfi fikirlərini bildirmişlər. Yəni, Böyük Britaniya rəhbərləri krala qədər. Və son hadisələrdə də məhz Amerika Birləşmiş Ştatları İran müharibəsində də biz Böyük Britaniyanın Amerika Birləşmiş Ştatlarından müəyyən qədər uzaqlaşdırılmasının şahidi olmuşuq. Yəni, Böyük Britaniya lazım olan səviyyədə, nəinki lazım olan səviyyədə, ümumiyyətlə, Amerika Birləşmiş Ştatlarının bu addımını dəstəkləmədi. Yəni, İranla yaxın şərqdə aparılan addımını dəstəkləmədi. Və bu onu göstərir ki, məhz bizim xocamız, İsmail xocamız dediyində müəyyən həqiqətlər var. Amma indi Britaniya sanki dilə gəlib. Britaniya Xarici İşlər Nazirliyindən bir açıqlama gəldi ki, İran Hörmüz boğazını girov saxlamaq istəyir. Bu nə demək? Mən hesab edirəm ki, təbii ki, bu fonda Böyük Britaniyada narahatlığını dilə gətirir. Böyük Britaniyada bu narahatlığını ifadə etməlidir. Ona görə ki, bütün dünya bir tərəfə danışsın, Böyük Britaniya yox, İranın müdafiəsinə qalsın, bu mümkün olan şey deyil. Həqiqətən, bugün o Hörmüzün bağlı qalmasına əziyyət çəkən ölkələrdən biri də, ən böyüyü də bəlkə də Böyük Britaniyadır. Və məhz buna görə də Böyük Britaniya Hörmüzün həqiqətən də o formada İranın tamamilə nəzarəti altında qalmasına maraqlı deyil. O Hörmüzün konsorsium tərəfindən ya da digər dövlətlərlə birlikdə idarə olmasının tərəfindədir. Yəni, Böyük Britaniya onun bugün nəyə görə eləyir? Nəyə görə bugün İranın o Hörmüz boğazını özünə çəkməyi, öz nəzarəti altına almağın əleyhinə çıxır? Nəyə görə? Ona görə ki, dünyanın digər yerlərində də bu tipli boğazlar var ki, bu günləri sərbəst ticarət var orada, amma sabahlar onlar da məhz İran kimi istifadə edərək onları da özəlləşdirə bilərlər. Və bu da Böyük Britaniya üçün və ümumiyyətlə bütün dünya üçün ciddi sınaq olar, ciddi nəticə ola bilər və ciddi problemlər yarada bilər. Və buna görə də məhz bu günləri O zaman bu tezisi çürütdük artıq. Demək ki, Misir vasitəsilə Böyük Britaniyanın Misirə ağıl verməsi, Misirin İrana bildirməsi ki, Hörmüzdə sən pul tətbiq elə, pullu keçid tətbiq elə, vəziyyəti mürəkkəbləşdir.
bu tezisləri ciddiyə almamalıyıq o zaman. Baxın, bütün bunların başında, hamısının başında Amerika Birləşmiş Ştatları İsrail münasibətləri dayanır. Bütün bunlara Amerika Birləşmiş Ştatları və İsrail münasibətləri fonunda baxmaq lazımdır. Və bugün İsrailin regionda yeritdiyi siyasətdən bütün ərəb dövlətləri və aparıcı dünya dövlətləri narazıdırlar. Böyük Britaniyası, Fransası, Almaniyası, İtaliyası hamısı və məhz buna görə də Amerika Birləşmiş Ştatlarına qarşı çıxırlar. Fransa gəmiləri Hörmüzə gəldi. Amerika Birləşmiş Ştatlarının İsraili bu cür ciddi cəhətlə müdafiə etməsi Amerika Birləşmiş Ştatları digər ölkələrin münasibətlərini soymasına səbəb olur. Bu günləri Böyük Britaniya İsrailin yaxın şərqdə yeritdiyi siyasətdən narazıdır, yaxud da ki, Həmasa, yaxud da digər ərəb ölkələrinə, Fələstinə qarşı tutduğu divandan narazıdır. Amma Amerika, onlar da görürlər ki, bunlar İsrailin arxasında Amerika Birləşmiş Ştatları da var. Deməli, İsrail olan nifrət, yaxud da İsrail hərəkətini istəməməsi çevirir Amerika Birləşmiş Ştatları. Yəni, onlar Amerika Birləşmiş Ştatlarını İsrail dəstəməkdən saxlaya bilmirlər və məcbur olurlar elə bu İsrail fonunda Amerika Birləşmiş Ştatları ilə uzaqlaşsınlar. Və bu günləri Böyük Britaniyanın Amerika Birləşmiş Ştatlarından uzaqlaşmasının, yaxud da ki, fikir ayrılığının səbəbinə mən hesab edirəm ki, məhz Amerika Birləşmiş Ştatlarının İsraili bu səviyyədə dəstəkləməsidir. İsmail, mən bir məqamı da sizlə dəqiqləşdirmək istəyirəm. Amerika Birləşmiş Ştatları Hörmüzə xatırlayırsınızsa blokada tətbiq elədi, İranın blokadasının üzərinə. Məqsəd İranı sıxışdırmaq idi. Təbii ki, indi bu blokada aradan qalxıb, İran tərəfi də həmin blokadanı aradan qaldırıb, amma indi gəmilərin keçidinə müəyyən maneələr yaranır və biz bunu gündəlik xəbərlərdən də alırıq. Ancaq sözüm onda deyil, Amerika Birləşmiş Ştatları başqa tərəfdən də quru tranzit logistika xətlərini də hədəfə alır. Məhz Çini, Rusiyanı və İranı birləşdirən xəttdən söhbət gedir. Bu xətt hansı layihənin bir hissəsidir? Hətta görüntülər də var həmin dəmir yolu xəttinin vurulması ilə bağlı və İranın bu nəqliyyat infrastrukturlarının hədəfə alınması ilə Amerika Birləşmiş Ştatları nəyə nail olmağa çalışır? Tehranı daha da təcridmi etmək istəyir? Bununla bərabər Moskva və Pekinə hansı mesajları göndərir? İstəyərdim bu məqamı da siz dəyərləndirəsiniz. Şimdi bu demir yolu vasıtasıyla İran hem Çin ile hem de Rusya ile diyalog kurabiliyor. Yani ticaretini ve sevkiyatını ve kendi ikmal kaynaklarını buradan temin edebiliyor. Yani silah yapmak için lazım olan aparatları temin edebiliyor. Kendisi satacağı materyalleri buradan gönderebiliyordu. Bu nedenle İran'ın kuzeyden bağlantılarını kesmek istiyor Amerika Birleşik Devletleri. Bu bağlantılar Türkmenistan'dan mı geçirdi? Çin, Türkmenistan, İran. O Pakistan'a da bağlanan bir hat var orada. Aha. Pakistan üzerinden de hatlar var. Bu nedenle kuzeyden lojistik kaynaklarını kesme amaçlı. Yani sadece Çin'e gelen ikmaller değil, Çin'in de göndereceği materyal, malzemelerin gönderilmesini engelleme amacıyla bu petrol ve doğalgaz olabilir ve diğer ticari metaller olur. Bu nedenle bu yolun, yani demir yolunun kesilmesini hedefledi anlaşıldığı kadarıyla Amerika Birleşik Devletleri ve İran'ın biraz da elini kolunu bağlamak istiyor. Biraz önceki cevap bu İngiltere konusunda bir cümleyi daha unutmadan eklemek istiyorum. Az önce eksik kaldı. 1920'den 1950'ye kadar İngiltere'de, İran'da söz sahibi İngiltere, 1950'den 89'a kadar Amerika Birleşik Devletleri söz sahibiydi. Yani İran üzerinde de Amerika'yla İngiltere nüfuz bakımından, güç mücadelesi bakımından daha önceki dönemde de İran'da birbirleriyle güç mücadelesinde olduklarını da unutmamamız gerekiyor. Az öncekine ek olarak. Şimdi İran karasal yönden, coğrafi yapı bakımından askeri harekata Amerika açısından müsait değil. Çünkü çıkartma yaptığınız zaman o askerlerinizi iaşe etmek, o askerlerinizin mühimmat yönünden, lojistik yönünden desteklemeniz gerekiyor. Ama özellikle burada Elbrus Dağları, Zagros Dağları kara harekatı yapmaya müsait değil.
İran'a kara harekat yapılabilecek en doğal müsait alan Türkiye üzerinden olabilir. Kuzeyden. Aynı işte Yavuz Sultan Selim'in İran seferi dönemi gibi. Denizden çıkartma yaparak İran'ın coğrafyası Amerika'ya başarı vermez. Bu nedenledir ki deniz ablukasıyla İran'ın lojistik bağlarını kesebilirsiniz. Fakat kuzeyden işte Türkmenistan tarafından, Pakistan tarafından veya şu ana kadar olmadı ama Ermenistan tarafından lojistik bağlarını kesmezseniz İran bir süre daha dayanır. Bu nedenledir ki demir yollarını Amerika'nın vurmuş olduğu anlaşılıyor. Aydındır. Siz... Təbii ki, mənim də əlavəm var. Amerika Birləşmiş Ştatları, yəni bu hərəkəti ilə İrana qarşı daha ciddi addımlar atmağa nəzərdə tutur. O cümlədən Rusiya və Çinlə ticarət zamanı istifadə olan dəmir yolunu kəsməklə, yaxud da ki, ona zərbələr endirməklə reaksiyasını yoxlamaq istəyir. Həm Çinin, həm də Rusiyanın. Belə olan halda hansı formada reaksiya göstərəcəklər? Əgər Çin və Rusiya həqiqətən narahat olduğunu bildirib və buna qarşı əks tədbir görsələr, onda Amerika Birləşmiş Ştatları İrana münasibətində dəyişiklik eləyəcək, yaxud da ki, hər hansı bir qərar qəbul edəcək. Yox, əgər nə Rusiya, nə Çin Amerika Birləşmiş Ştatlarının bu hərəkətinə lazım olan səviyyədə cavab verməsələr, yaxud da ki, reaksiya verməsələr, Amerika Birləşmiş Ştatları təbii ki, İrana qarşı hücumları daha da genişləndirəcək və Rusiya və Çini sadəcə neytrallaşmış formada görəcək. Yəni, mən hesab edirəm ki, bu addımla və o dəmir yolunu, xüsusilə də ki, Rusiya və Çinlə bağlayan dəmir yolunun, yaxud da ki, Çinlə ticarətdə istifadə olan dəmir yolunun vurulması Çinə və Rusiyada sanki bir mesajdır. Və mən demək istəyir ki, mən İrana daha ciddi şəkildə bombardman etməyə hazırlaşıram. Sizin reaksiyanız nədir? Və dediyim kimi, əgər Rusiya və Çin ciddi şəkildə qalsalar buna, İrana yardım etsələr ya da Amerika Birləşmiş Ştatlarına etiraz etsələr, Amerika Birləşmiş Ştatları məhz Çinin və Rusiyanın bu ayağa qalxmaları, etirazları fonunda öz münasibəti, gələcək addımlarını formalaşdıracaq İrana qarşı. Siz eşidək. Bilirsiniz, Amerika Birləşmiş Ştatları İrana hərbi əməliyyatlar başlayanda nə Çinin sözünü alıb, nə də Rusiyanın. Oradakı vurduğu dəmir yol xəttdə Çindən təbii ki, İrana həm Tacikistan vasitəsilə, xüsusilə Türkmenistanı bura qatmaq istəmirəm. Türkmenistan mən bilmək istəyirəm, o bir kəmər bir yol layihəsinin bir hissəsi o dəmir yolu xəttindən, o dəmir yolu xətti. Bilirsiniz, dəmir yol xəttləri orada müxtəlifdir. Türkmenistanla Rusiyaya keçən, Türkmenistan'a keçən yollar da olar. Yox, müxtəlif yollar var. Müxtəlif dəmir yol xəttləri var. Sadəcə olaraq Çindən gələn lojistik dəstək var idi, havada müdafiə sistemləri, silahlar, onlar bəli, dəmir yol xətti ilə İrana gəlirdi. Amerika vurdu bunları sıradan çıxartdı. Amerika ümumiyyətlə Türkiyə ərazisinə İsmail Hoca deyir, heç vaxt Türkiyə buna icazə verməz. İran ərazisinə hər hansı bir qoşun göndərsin. O təbiidir, təbiidir. Tarixə nə ekskursiya elədi, bu məndə suallar doğurdu. Bunu efirdən sonra İsmail bəyə mən sual verəcəm. İkincisi, ümumiyyətlə İranın və ümumiyyətlə Çinin və Rusiyanın, Amerikanın, İranın dəmir yol xəttinə vurduğu zərbəyə Çinin, Rusiyanın buna nə etiraz edəcək? Qəti surətdə. Bu İran, axı Amerika Birləşmiş Ştatları tamamilə bəyan edib ki, İranın dəmir yol xəttlərini, nəqliyyat infrastrukturunu, lazım gəlsə elektrik stansiyalarını, su anbarlarını sıradan çıxardacaq. Buna Çin və Rusiya hər hansı bir bəyanat verdimi? Yəni reaksiyası olmaz deyir. Təbii ki, reaksiyası da olmayacaq. Bu günləri artıq Amerikanın əlində çox güclü şəkildə kart blanş var. Bu atəşkəsi İran pozub və İran rejimini çox ciddi şəkildə cəzalandıracaq. Amma artıq hesab edirəm ki, növbəti günlərdə diplomatik danışıqlar yenidən başlaya bilər Pakistan vasitəsilə. Çünki diplomatik rabitə kanalları açıq qalır və yenidən masa arxasında otura bilərlər. Amma
Növbəti danışıqlar masasına əyləşəndə artıq düşünürəm ki, Amerikanın çox ciddi şəkildə sərt tələbləri olacaq burada. Yəni üstünlük Birləşmiş Ştatlarda olduğu üçün. Sərt tələbləri olacaq. Hətta deyərdim ki, növbəti mərhələdə İranın hətta kapitulyasiyasına da gətirib çıxaracaq bir Söhbət hansı sərt proses tələblərdən gedir Məhəmməd müəllim? Sərt tələblər ondan ibarətdir ki, hakimiyyətdən gedin. Sepah tamamilə hakimiyyətdən getməlidir. Təslimiyyətə imza atmalısınız. Əgər atmasaz, İranı Xarq adasına, demək olar ki, oradakı neft terminallarını darmadağın edəcəm, Bəndər Abbası darmadağın edəcəm, İranın dünya ilə iqtisadi əlaqələrini tamamilə kəsəcəm. 90 milyon xalqı nə ilə dolandıracaq Sepah? Ona görə də mən düşünürəm ki, Amerikanın burada əli güclüdür. Mən demirəm ki, Amerika İrana quru yolla və yaxud ora hər hansı bir desant atacaq. Xeyr, bunu düşünürəm ki, bu mümkün deyil. İran da istəyir ki, Amerika quru qoşunlarını göndərsin, döyüşlər başlasın. İran istəyir. Əvvəl istəyirdi, çünki... Yox, indi istəyir, istəmir. Yox, indi bir o qədər də düşünürəm ki, 50-50 ola bilər. İndi çətin mərhələdir. Həm İran üçün də bu çətin mərhələ ola bilər. Amerika üçün də çətin mərhələ ola bilər. Amma Xarq adasını vurub dağıtsa və ələ keçirsə, bu elə İran kapitulyasiyasıdır. Ramil müəllim, bəlkə heç Amerika Birləşmiş Ştatlarının niyyəti yoxdur Sepahı sıradan tamamilə çıxartmaq üçün. Çünki bir düşmən obrazı yaxın şərqdə Birləşmiş Ştatların əlinə fayda vermirmi sizcə? Bu ehtimalları əlbəttə danışırıq. Sepah hansı strukturdur? Sepah nə üçün yaranıb? Yəni İranın bilirsiniz idarə etmə sistemi var və bu sistem müvafiq müəyyən strukturlar tərəfindən həyata keçirilir. Mən bəzən bunu yarı zarafat, yarı gerçək Britaniyanın idarə etmə strukturuna bənzədirəm. Demək, məsələ nədir? Sepah İslam İnqilabı Keşikçiləri korpusudur. Yəni, İslam İnqilabını müdafiə eləyən bir dövlət qurumudur. Hərbi strukturdur. Hərbi strukturdur. Bu, sonraki dövrlərdə birinci hərbi struktur kimi yaranıb, sonraki dövrlərdə bunun artıq müxtəlif qolları, departamentləri formalaşıb. İqtisadi, vergi, humanitar və s. Yəni, bəzi, məsələn, iqtisadi problemlərlə bağlı da Sepaha... İranın iqtisadiyyatın 80%-nə nəzarət edir. Nəzarət edir Sepah. Yəni, İslam İnqilabı Keşikçiləri korpusu... Yəni, hərbi strukturdan iqtisadi struktura... Həm də iqtisadi struktura keçid edilib. Yəni, bu proses bu formadadır. Bu, məsələnin bir tərəfi. İkinci tərəfi, ümumiyyətlə, İranda idarəçilik necə baş verir? Yəni, İran, bilirsiniz, qərb mediası davamlı olaraq tirajlayır ki, İranda Sepah İranda hakimiyyət ələ keçirdib filan. Bilirsiniz, gəlin belə danışaq da. Ramil müəllim, mənim sualım tamam başlayır. Birləşmiş Ştatlar Sepahı sıradan çıxartmaq istəyir, yoxsa istəmir? Bu, bilirsiniz, bu İranın məhv olması deməkdir. Yəni, İran məhv olmayıbsa, İran işğalı olunmayıbsa, İranda bu hakimiyyət devrilməyibsə, İslam İnqilabı Keşikçiləri korpusu yerində qalacaq, fəaliyyətini davam etdirəcək. Bu, bir-birinə bağlı olan bir şeydir. Yəni, burada əgər ölkənin rəhbəri, daha doğrusu bu sistem bu formadadırsa, bu formada da qalmalıdır. Yəni, başqa cür mümkün deyil. Bilirsiniz, təbii ki, çıxartmaq istəmir. İstəmir. Mən düşünürəm ki, mənim dediyim kimi... Yaxın şərqi nəzarətdə saxlamaq üçün təkcə yaxın şərq deyil, yaxın şərq deyil, o cümlədən yaxın şərqdə bu günə qədər Amerika Birləşmiş Ştatlarını maliyyə cəhətdən təmin edən ölkələri öz nəzarəti altına saxlamaq üçün İran lazımdır. İran lazımdır ki, bu günləri Küveyt, bu günləri Birləşmiş Ərəb Əmirlikləri, bu günləri Bəhreyn, hamısı Amerika Birləşmiş Ştatlarından asılı vəziyyətə düşsünlər. Və budur da elə İsrail ilə Amerika Birləşmiş Ştatları arasında olan ən böyük qarşıdurma məhz buradan yaranır da. İsrail nə istəyir, Amerika Birləşmiş Ştatları nə istəyir? İsrail istəyir Sepah ləğv olunsun, İran parçalansın, dağılsın və İran düşsün kimin gününə? İraqın gününə, İraqın düşsün, Liviyanın gününə, Yəmənin gününə. Amma Amerika Birləşmiş
Birləşmiş Ştatlar bunu istəmir. Amerika Birləşmiş Ştatları sadəcə ona bir qədər qulaq asan bir rejimin orada olması ilə hakimiyyəti davam etdirmək istəyir. Nəyə görə bəs Amerika Birləşmiş Ştatlarının o tələbləri içində nüvə silahından başqa heç nə yoxdur. Məsələn, raket proqramı yoxdur, sonra proksilərə yardım etmək məsələsi yoxdur və heç biri yoxdur. Heç biri yox. Amerika Birləşmiş Ştatları İranı indiki vəziyyətdə və bir qədər qulaq asan vəziyyətdə, biraz müti vəziyyətdə qalmasının tərəfdarıdır. Super dövlətə çevrilməməsi şərti ilə Amerika Birləşmiş Ştatlarının dediyinə qulaq asan və sözlərini yerinə yetirən, siyasətinə yerinə yetirən və ona da çalışır ki, qulaq assın da. Və nəyə görə atəş vurur ki, atəş edir ki, qulaq assın da. Qulaq asmadan görə cəzalandırır. İsmail müəllim, çox qısa şərh etmənizi istəyirəm. Nail olacaqmı bir Səudiyyə Ərəbistanı, bir Qətər, bir Küveyt yaratmağa? İsrailin inam da faktoru da var. Şimdi hocam. İranla bir Küveyt düzəltmə imkanı olacaqmı? İran'da 2 tane ordu var. Birincisi sizin de bahsettiğiniz gibi Sebah, yani devrim muhafızlar ordusu. Bir de milli ordu var, yani devlet ordusu var. 2 tane ordu var ve bu 2 ordu esasında birbirleriyle çekişme halindedir. Şu anda Amerika ile İsrail'le yaşanan savaştan dolayı birlikte hareket ediyorlar ama barış zamanında bu 2 ordu birbirleriyle savaşmıyorlar ama birbirleriyle de gerilim halindeler. Yani her 2 ordunun da hava, kara, deniz kuvvetleri var. Kendine ait istihbaratları var ve birbirleriyle çekişme halinde. Ve burada devleti devrim muhafızları mı yönetecek yoksa milli ordu mu yönetecek? Yani Cumhurbaşkanı'na bağlı olan ordu yönetecek. Aralarında böyle de bir gerilim var, bir rekabet var. Bu nedenle bu esasında bu rekabet Amerika'nın da İsrail'in de işine geliyor. Birbirleriyle çekişmelerinden dolayı. Ancak İsrail zayıf bir İran istiyor. İyice zayıflasın ve kendisine tehdit oluşturacak bir İran istemiyor. Fakat hem İsrail için hem de İran için birbirlerine ihtiyaç var. İsrail İran'a ihtiyacı var. Kendi halkını psikolojik olarak diri tutmak ve bir düşman algısıyla sürekli rahat yönetebilmek ve iktidarın koltuğunu sağlam tutmak için. Aynı şekilde İran için de İsrail'le düşmanlığa ihtiyaç var. Kendi iç politikalarında halkın nabzını diri tutmak ve buradaki rejimi ayakta tutmak için İsrail'e ihtiyaç var. Esasında İran'da değişim kaçınılmaz bir hale doğru gitmekteydi bu savaştan önce. Ancak bu değişim kimin kontrolünde olacaktı? Yani şöyleydi, buradaki Molla yönetimi hemen Molla yönetimi iktidardan düşürülüp Türkiye'deki gibi Diyanet İşleri Başkanlığı seviyesine düşürülüp Cumhurbaşkanlığı ve Başbakanın elini güçlendirecek ve siyaseten güçlendirecek bir politika yapılmak isteniyordu. Bunu da Amerika ben dizayn edeyim diye bu savaşı başlatmış oldu. Aydındır. Təşəkkür edirəm İsmail müəllim, sizə də, elə dəyərli ekspertlərimiz, sizə də minnətdaram. Biz İran ətrafında baş verən hadisələri bugün müzakirə etdik və tərəflər arasında vəziyyət olduqca gərginləşib. Biz prosesləri izləməyə davam edirik. Siz də bütün proseslərdən xəbərdar olmaq üçün Baku TV-ni izləyib görüşərik.